ben inanıram, ben tam inanıram ki her şey adalet namına değişecek bizim bölgede. Mütlak, mütlak. Siz gelecekte hele gidip öz güzel Göyçe torpağını da göreceksiniz. Öz doğma dağlarınıza, bulaklarınızı, çaylarını da göreceksiniz. Elə istəyirəm, elə ürəkdən, istərəm o qərib çöllərə gedim. İnciyib nərgiz, küsüb bənmişə, bizsiz açılmayan güllərə gedim. Ağarıb saçlarım, bükülüb belim, elə dərd yüklüyəm, söz tutmur dilim. Vətən bubarlıyam, uzanan əlim, həsrətlə keçən günlərə gedim. Sırası pozulan qaçan illərə, yerləri görünən köçən illərə, şirin söhbətlərə, şirin dillərə, sarən aparan sellərə gedim. Qolumu vətənin boynuna salım, dağlara boylanım, dağlarda qalım, boyunu oxşayım, könlünü alım. Qoşulub bir həzin yerlərə gedim. Biz də, Qərbi Azərbaycanlılar da heç vaxt inamı itirməməliyik. İnanmalıyıq və eyni zamanda addımlar atmalıyıq, səv olmalıyıq, işləməliyik və gün gələcək və Qərbi Azərbaycanda da biz belə gözəl məclis keçiriləcək və bu gün hamınızı Rəfəm İctimaiyyət adından, öz adından salamlayıram. Hoş gəlmişsiniz deyirəm. Değerli vaxtınızı sərf edib bugün bizlərlə bu tədbirə qoşulduğunuz üçün hər birinizə dərin minnətdarlığımı bildirirəm. Hörmətli tədbir iştirakçıları, əminliklə qeyd etmək olur ki, 21-ci əsrin başlanğıcı ölkəmiz üçün çox uğurlu olub. Belə ki, 20 ildən artıq ötən dövrdə ötərən prezidentimizin rəhbərliyi ilə Azərbaycan öz sürətli inkişafını davam etdirib və bu inkişaf davam etməkdədir. Aparılan quruculuq havazlı işləri sayəsində Respublikamızın bütün şəhərləri, yaşayış məntəqələri öz simasını dəyişir. İrəlimli infrastruktur layihələri həyata keçirildi, sosial obyektlər tikildi, xalqın rifahı yüksəldi. Azərbaycan sivilizasiyalar arası diyalogların keçirildiyi, idmanla daxil olmaqla müxtəlif sahələr üzrə iri miqyaslı beynəlxalq tədbirlərə ev sahibliyi edən və Cənubi Qafqazın ən qüdrətli dövlətinə çevrildi. 44 günlük Vətən müharibəsində və 23 saatlıq lokal antiterror əməliyyatı zamanı Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə rəşadətli ordumuzun uğurla apardığı hərbi əməliyyatlar Azərbaycanın ərazi bütövlüyünü və dövlət müstəqilliyini tam təmin etdi. İndi işğaldan azad olmuş Qarabağ və Şərqi Zəngəzur əraziləri böyük bir tikinti meydançasını xatırladır. Orada da iri miqyaslı infrastruktur layihələri həyata keçirilir. Ağlı şəhərlər salınır, sosial obyektlər tikilir, iş yerləri yaradılır və məcburi köçkünlərimiz öz doğma el obalarına qayıdırlar. Bir sözlə, işğaldan azad olmuş ərazilərdə həyat davam edir. Yenidən böyük bir canlanma hissi olunur.
Ancak bütün bu uğurlarla yanaşı 50 vacib bir problemimiz de mevcuttur. Elə milyonlarla desem yəqin ki yanılmalar, əslən Qərb Azərbaycandan olan soydaşlarımızın qəlblərinin dərinliklərində doğma yurt yuvalarını həsrətliyi və bura qayıtmaq arzu istəyi qalır. O bu istəyə, bu arzuya çatmaq üçün çox böyük zəhmət, çok büyük hediyeci faaliyet, iş görmek lazım. Azerbaycan elde ettikleri bu seferler neticesinde Cənubi Qafqazda yarattığı yeni geosiyasi reallıklar artık bu məqsədlərə çatmaq üçün, bu həsrətə son qoymaq üçün, bu arzu istəyə çatmaq üçün real imkanlar yaradır. Ve bu imkanlara hayata geçirmek için tabii ki qeyd ettiğim gibi səylə çalışmak lazımdır. Çok büyük iş görmek lazım. 2022 yılın Ağustos'un 4'ünden itibaren Azerbaycan Qaşqınlar Cəmiyyəti İctimai Birliği'nin esasında yaradılan Qərb Azərbaycana qayıdışla bağlı Qərb Azərbaycan icması bu hem məsuliyyətli hem necib isyanın üzerine gidiyor. Ve faaliyete başladığı kısa müddet ərzində istər beynəlxalq səviyyədə, istərsə də ölkə daxilində çox böyük işlər həyata keçirildi və bu işlər ardıcıl davam etdirilir. Öz növbəsində başta möhtərəm prezidentimiz olmaqla Azərbaycan dövləti də bu sahədə çox mühüm tədbirlər həyata keçirir. Cənab Prezidentin son dövrlər bəzi tədbirlərdəki çıxışları var. Xüsusən də bu videolikdə gördüyünüz Qərb Azərbaycandan olan bir grup ziyalılarla görüşü zamanı ifadə etdiyi fikirlər hər birimizdə bu qayıdışın reallaşacağına böyük ümid yaradır. Və bu artıq bu iş təkcə icmanın, icma üzvlərinin yaxud da Qərbi Azərbaycandan olan soydaşlarımızın deyil, bütün Azərbaycanın, hər bir Azərbaycan vətəndaşının işi olmalı. Hər bir Azərbaycan vətəndaşı bu 4 departasiya zamanı soydaşlarımıza olunan bu ədalətsizlik, verilen zülümləri bilməli və bu mübarizədə aktiv rol almalı. Qərbi Azərbaycan icmasının çok mühüm bir qəbul edildiği bir sənəd var. Bu konsepsiya, qayıdış konsepsiyası, Qərbi Azərbaycanlıların, indiki Ermənistan ərazisindən qovulmuş Azərbaycanlıların öz doğma yurtlarına təhlükəsiz və ləyaqətlə qayıtmasını təmin etmək üçün və bu məqsədlə yaradılan, hazırlanan bir konsepsiyadır. Konsepsiya fəaliyyətində nəzərdə tutulan prinsipləri və məqsədləri beynəlxalq yetki sənədlərə əsasən hazırlanır. Yəni, Dünya İnsan Hüquqları Bəyannaməsi, ülkü və siyasi hüquqlar barədə beynəlxalq paktda və qaşqınların statusu barədə konvensiyada təsbit olmuş geri qayıtma hüquqlarına əsaslanaraq hazırlandığından ben düşünürəm ki, çok mükemmel bir hüquqi sənəddir və eyni zamanda yanaşma tərzinə baxanda göstərir ki, humani şəkildə yanaşma var. Çünkü bütün hallarda bu məqsədə çatmaq üçün ancaq və ancaq sülh yolu ileri sürülür, sülh yolu qəbul olunur, sülh yoluyla məqsədə çatmaq nəzərdə tutulur. Bu da xalqımıza xarakterik və məğrur düşmənlərdən bizi fərqləndirən cəhətlərdən birisidir. Və qeyd etdiyim kimi hər bir Azərbaycan vətəndaşı məlumatlandırılmalı bu sahədə. Bu tarixi bilməli və bu ümumi məqsəd uğrunda hər kəs səylə çalışaraq öz tövbəsini verir. Və bu baxımdan regionlarda keçirilən belə tədbirlərin mən xüsusi əhəmiyyətini qeyd etmək istəyirəm. Bu tədbirlər
bütün rayonlarda ard-ardına devam edir ve ümidvaram ki bu mekanda bugün bu tədbirdə iştirak edən hər bir bizim həmyerlimiz konferansdan sonra bu sahib üzrə bir təbliğatçıya çevriləcək. Aile ortamında, komşular arasında, dostlar, rəfiqələr arasında, iş yoldaşları arasında burada işçilərini bölüşəcəklər və herkesi bu işə öz tövbəsini verməyə söz elətdirəcəklər. Yəqin ki, mən sizin hər birinizin adından bu sözü verirəm, ümidvarlığımı bildirirəm. Hər bir Azərbaycanlının qəlbində o torpaqların bizim olması, o torpaqlarda soydaşlarımızın təkrar məskunlaşması arzusu yaşayır. Çünki torpaqlar həmişə bizim oldu. Bir neçə fakt qeyd eləmək istəyirəm. Elə 1828-ci ilə qədər Türkmenşah sülh müqaviləsinə qədər və ondan əvvəlki devrə baxsaq 18-ci əsr və sonraki heç bir xəritədə, heç bir hüquqi sənəddə erməni adına bağlı bir ərazi vahidi göstərilmir. Birinci Piotr'un hələ 1724-cü ildə Gürcistana göndərdiyi bir nümayəndəsi Rus zabiti Çara məruzəsində qeyd edir ki, Cənubi Qafqazda 10 Azərbaycan xanlıqları və Gürcistan mövcuddur. Yəni Ermənistan haqqında bir kəlmə belə işlədir. Elə ikinci Pyotr, birinci Pavel'in fərmanlarında bu ifadələr işlədilir. Yəni o torpaqlar sonradan 28-ci ildən sonra orada təbii ki, Çar Rusiyasında siyasəti var idi. Cənubi Qafqazda xristiyanların sayının artırılması və onların köç dalgaları başladı, sayı artdıqca Azərbaycanlıları başladılar sıxışdırmağa və bildiğiniz o deportasiyalar ne kadar soydaşlarımıza zulüm ve adaletsizlik öğrendi. Bu tədbirlər ona göre əhəmiyyətini qeyd etmək istəyirəm ki, bir də təkrar edən ki, hər bir Azərbaycan vətəndaşı bu işdə aktiv iştirak edir. Və bu ard-ardına keçirilən tədbirlərin davamı olaraq bugün rayonumuzda rayon icra hakimiyyəti ilə icmanın birgə təşkil etdiyi, gördüğünüz Qərbi Azərbaycana qayıdış tarixi zərurət mövzusunda elmi praktiki konferansı açıq elan edirəm və konferansın işinə uğurlar arzulayıram. Hörmətli tədbir iştirakçıları konferansın işinə başlamazdan əvvəl təklif edirəm ki, müasir Azərbaycanımızın qurucusu Ulu Öndərin Azərbaycanın ərazi bütövlüyü və dövlət suverenliyi uğrunda canlarını fəda etmiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edir. Allah rəhmət eləsin. Qərbi Azərbaycan həm təbiəti, həm də tarihi ilə zəngin olan, obrazlı dillə desək, qədim tarixin nəfəs aldığı bir yurt yeridir. O, min illərin yaddaşını daşıyan dağların, bulaqların və qalaların diyarıdır. O torpaqda Azərbaycan türklərinin izi yalnız daşda, torpaqda deyil, yaddaşlarda, şehirdə və musiqidə yaşayır. Qərbi Azərbaycan yaralı sazın telində titrəyən bir həsrət nəğməsidir. Bir zamanlar şən toyların, cəngi səslərinin eşidildiyi, indi isə səssizliyə bölünmüş bir diyardır. Hanı mən gördüyüm yurdu müsatlar, dərdiməndlər görsə tez varlı çatlar, mələş üstünlər, kişnəş qıratlar, niyə pərişandı halların, dağlar. Qərbi Azərbaycana qayıdış ideyası Azərbaycanın tarixində xüsusi yer tutan və hal-hazırda aktual olan bir məsələdir. Ermənistan ərazisindən deportasiya olunmuş Azərbaycanlıları birləşdirən Qərbi Azərbaycan icması bu ideyanın əsas daşıyıcılarından biridir. Çıxış üçün söz verilir, Qərbi Azərbaycan icmasının idarə heyətinin sədri, Milli Məclisin deputatı Əziz Ələkbərli.
Hörmətli müsəlmanlar, hörmətli millət vəkillərimiz, hörmətli tədbir iştirakçıları, əziz qalxırlar. Mən də sizin hər birinizi şəxsən öz adımdan və Qərbi Azərbaycan icması adından salamlayıram. Dünən bu tədbirə gəlməmişdən qabaq mən Prezident Administrasiyasında oldum və bildiyiniz kimi Qərbi Azərbaycan icmasının fəaliyyətinə, Qərbi Azərbaycana qayıdış ideyasına dövlətimiz hər tərəfli dəstək verir, Cənab Prezidentin tapşırığı ilə və Prezident Administrasiyasında bu məsələyə xüsusi məşğul olan şöbə var və şöbə müdürü hörmətli Ədalət Vəliyevlə görüşdük və o şəxsən salamını sizə çatdırmağı mənə tapşırdı. Və mən böyük məmnuniyyətlə hörmətli Ədalət müəllimin salamını sizə çatdırıram. Hörmətli tədbir iştirakçıları, bugün Qaxda belə Qərbi Azərbaycan mövzusu ilə bağlı möhtəşəm tədbirin təşkil edilməsinə görə mən ilk növbədə hörmətli Musa müəllim başda olmaqla Qax rəhbərliyinə, hörmətli Mahirə xanım təşkilatçılar sırasındadır, hörmətli Mahirə xanıma hamınızın təşəkkürünü çatdırıram. Mən söhbətimə keçməmişdən əvvəl Qərbi Azərbaycan ideyasının mahiyyəti barədə bir neçə kəlmə demək istəyirəm. Birincisi, bu ideyanın müəllifi bizim hörmətli prezidentimiz, müzəffər Ali Baş Komandanımız İlham Əliyevdir. Və Qərbi Azərbaycana qayıdış ideyası sıradan bir ideya deyil. Qərbi Azərbaycana qayıdış ideyası Azərbaycan millətinin və Azərbaycan dövlətinin gələcək təhlükəsizlik doktrinasıdır. 40 ilə yaxın bir vaxt keçmişdi və insanlar ümidlərini artıq itirməkdəydilər. Və biz bu ümidləri insanlarımıza qaytardıq. Biz bunu elədik. 2 il yarım ərzində bunu eləyə bildik. İkincisi, biz bu ideyanı ümummilli ideya çevirməliydik. Çünki hörmətli Musa müəllim burada dediyi kimi, bu məsələ, Qərbi Azərbaycana qayıdış məsələsi təkcə Qərbi Azərbaycanlıların məsələsi deyil. Bu 60 milyonluq dünya Azərbaycanlıların məsələsidir. Bu Azərbaycanın dediyim kimi dövlət olaraq, millət olaraq gələcək taleyi ilə bağlı məsələdir. Və bu 2 il yarım ərzində biz bunu eləyə bildik. Üçüncü qarşımızda duran məsələ bu ideyanı beynəlxalq müstəviyə çıxartmaqdır. Bugün Qərbi Azərbaycan icmasının 10 rəsmi sənədi, BMT-nin rəsmi sənədi kimi BMT-nin üzvü olan 200-ə yaxın dövlətin arasında və BMT-nin rəsmi dillərinin hamısında dünya ictimaiyyətinə çatdırıla bilir. Bu böyük uğurdur. Bu təkcə Qərbi Azərbaycan icmasının uğuru deyildir. Bu Azərbaycan diplomatiyasının uğuruydu. Bu Cənab Prezidentin uğurlu xarici siyasətinin nəticəsi idi. Və bizim millət olaraq, yenə də deyirəm, hamımızın qarşısında duran əsas məsələ, bütün bu məsələləri uğurla başa çatdırmaq üçün Qərbi Azərbaycan həqiqətlərini bütöv şəkildə ortaya qoymaq və dünya ictimaiyyətinə çatdırmaqdır. Gəlin etiraf edək, biz son 200 il ərzində Qərbi Azərbaycanda baş verən hadisələrlə bağlı, orada cərəyan edən proseslərlə bağlı millət olaraq çox az məlumatda olmuşuq. Bunun da obyektiv, subyektiv səbəbləri var. Birincisi, Sovet dönəmində buna bizə imkan verməyiblər. İkincisi də bildiyiniz kimi, müstəqilliyimizi əldə edəndən sonra belə bir imkan əldə eləsək də, qısa müddətdən sonra torpaqlarımız düşmən tərəfindən işğal olundu və millət olaraq bizim qarşımızda bir hədəf dayandı. Qarabağ və Şərqi Zəngəzur düşməndən, işğaldan azad olunmalıdır. Və biz o vaxt Azərbaycan Qaçqınlar Cəmiyyəti adı ilə fəaliyyət göstərirdik və belə bir şüar irəli sürdük. Bizim Qərbi Azərbaycan uğrunda mübarizəmiz Qarabağ uğrunda mübarizəmizin tərkib hissəsidir. Və 44 günlük Vətən müharibəsindən sonra bizə tarixi torpaqlarımız uğrunda mübarizə aparmaq üçün tarixi şans yarandı
ve bildiğiniz gibi burada da defalarla değildiği gibi Cenab Prezident 2022 dekabrın 24'ünde öz ad gününde Qərbi Azərbaycanı icmasına geldi ve bizim qayıdışımızın anonsunu verdi ve qayıdışımızın bütün detallarını açıkladı. Ve bir dəfəli biz bilməliyik. Qərbi Azərbaycan dediğimiz indiki Ermənistan ərazisi son qarışına qədər tarixi Azərbaycan torpaqlarıdır. Ümum Azərbaycan ve ümum Türk etno-mədəni sisteminin tərkib hissəsidir ve o ərazidəki bütün değerlerimiz ümum Azərbaycan değerlerinin tərkib hissəsidir, bir parçasıdır. Əlahiddə bir region değil ve biz son qarışına qədər tarixi Azərbaycan torpaqları olan o coğrafyanın son qarışına qaydana qədər bu mübarizəmizi davam edəcəyik. Bugünkü tədbirimiz bir daha sübut edir ki, biz bu işin ötəsindən uğurla gələcəyik, millət olaraq, dövlət olaraq gələcəyik ve gelecek təhlükəsizliyimizdə təmin edəcəyik. Mən bir daha Qax rayon rəhbərliyinə ve burada iştirak edən hər kəsə təşəkkür edirəm ve bu yolda hamıza uğurlar arzulayıram. Sağ olun. Bugün her bir Azerbaycanlının ürəyi Qərbi Azərbaycanla döyünür. Zaman, mekan, nesil terk etmeden herkes bir İrəvanlı, Göyçəli, Zəngəzurlu, Dərələyəzli, Vedibasarlı kimi öz köküne, yaddaşına, hakkına sahip çıkıyor. Bu hem tarihi ədaletin səsi, hem de milli birliğin təntənəsidir. Söz verilir Milli Məclisin deputatı Əli Məsimliyə. Hörmətli xanımlar və cənablar, hörmətli dəvətlilər, hamınızı salamlayıram. Belə bir möhtəbər tədbirə dəvət olmağına çox məmnunluq hiss edirəm. Belə yüksək səviyyədə tədbiri ərsəyə gətirdiyinə görə Musa müəllimə dərin minnətdarlığımı bildirirəm. Bu işdə əməyə keçən hamıya çox-çox təşəkkürlərimi bildirirəm. Eyni zamanda Qərbi Azərbaycan icmasından bu tədbirdə iştirak edən bütün həmkarlarımı bir daha salamlayıram, ən xoş arzularımı bildirirəm. Bu məsələyə təbii ki, müxtəlif kontekstlərdən yanaşma olar. Mən bu məsələyə bir-biri ilə əlaqəli şəkildə olub ve indi bumerang efektini Azərbaycan xeyrinə gördüyümüz bütün Azərbaycan kontekstindən başlamaq istəyirəm ki, 1813 ve 1828-ci illərdə məlum müqavilələr nəticəsində Azərbaycan iki yerə bölündü. Ama biz bu cümləni tez-tez işlədirik, amma hesab edirəm ki, bu cümləyə əlavə korrektələr də eləmək lazımdır. Ona görə ki, həmin Düşmənçay müqaviləsi nəticəsində Azərbaycan iki yerə bölünəndən sonra həmin müqavilənin 15-ci maddəsində artıq İrandan və indiki Türkiyə ərazisindən Şimali Azərbaycan hissəsinə, kökünə yaşıl işıq yaptırıldı. Və bu yaşıl işıq nəticəsində Rusiya tarixçiləri və etnograflarının özlərinin etiraf elədiyi kimi gedən proseslərin nəticəsində Cənubi Azərbaycanda 20-ci əsrin əvvəllərinə qədər 1,3 milyon erməni millətindən olan adam yaşayırdısa, məhz özləri etiraf edirlər ki, onun 1 milyonundan çoxunu biz Şimali Azərbaycana daşımışıq. İkinci məqam kimi qeyd eləmək istəyərdim ki, məhz
Həmin ikiyə bölgünü niyə mən bütöv kimi qəbul eləmirəm? Axı Arazdan bu yana yenidən bölgülər başladı. Bir hissə Rusiya birləşdi, bir hissə Gürcistana birləşdi və coğrafi məkan kimi olan Qarabağın dağlıq hissəsində bir dağlıq Qarabağ yaradıldı və gələcək separatizmin əsasını təşkil elədi. Bu minvalla, müxtəlif üsullarla Azərbaycanın torpaqları Ermənistana keçməyə başladı. Xoş və zorlu. Nəticədə həmin dövrün ərzində əgər Ermənistan Respublikası 9,8 min kvadrat kilometr idisə, gəldi indi 30 min kvadrat kilometrə yaxın bir ərazi budur. Və bununla da kifayətlənməyib, tankların başa gəlməsi iddiasıyla orada yaşayan əsas millətin dünya görüşünü, dini mənsubiyyətini, onun mən deyərdim ki, məişətini, onun bəlkə də mitoloji baxışlarını özündə hissettirən fundamental məsələdir. Ona görə də yenə də özlərinin iqrarına görə bizim yüzlərlə yaşayış məntəqələrinin adları dəyişilmişi tamamilə izlədik. Amma proses bayaq bilgilərdir. Merak effektiv formasında verməklə 30 il düşmən torpaqlarında qalan torpaqlarını Ali Başkomandanın ətrafında Azərbaycan xalqı, Azərbaycan ordusu birləşdi və 44 gün ərzində o torpaqları işğaldan hazır edildi. Mən yazılarının birində bir işi görmüşdüm və onu indi də bildirmək istəyərdim ki, insanın həyatında necə ki, elə anlar olur ki, bir ömrə bərabər olur. Xalqların da həyatında elə anlar olur ki, əsrlərə bərabər olur. Ona görə 2023-cü ilin sentyabrın 19-dan 20-sinə keçən həmin dövrdəki məsələni mən Azərbaycan əskərinin 44 gün üstəcə 23 saat 43 dəqiqə bərabər Azərbaycanın milli formulasını bütün dünyaya sübut elədi, ortaya qoydu. Və bu həmin məqamdır ki, bilavasitə Azərbaycan yeni situasiya yaratmaqla öz hədəflərini də yenidən yeniləşdirməklə, öz prioritetlərini də yenidən müəyyənləşdirmək üçün əsaslar yaratdı və doğru olaraq həmin prioritetlərdə, həmin hədəflərdən biri də bizim bu günlərin biz müzakirə elədiyimiz yeni praktik konferansının adı ilə bağlıdır ki, çox uğursuz ki, oradan da tarixi zərurətdir və biz mütləq o qayıdacaq. Və bunun mən deyərdim, əziz müəllim kifayət qədər məqamları qeyd elədi. Bu nə etməli, necə etməli və hansı istiqamətlərdə etməli kimi 3 fundamental sual var ki, həmin suallara cavabda Azərbaycan Prezidenti icma ilə görüşən zaman qeyd edir. Bilgisayar texnologiyalarından yüksək səviyyədə istifadə eləməklə bizim haqq işimiz və olan sənədlər kifayət elədiğində sənədlər var. Həmin sənədləri dünyaya çatdırılması və eyni zamanda bunu davamlı olaraq həyata keçirilməsi, İkinci qoşulma hərəkatının bu yaxınlarda qəbul etdiyi qərarlı misalını elə qeyd etmək olar ki, digər qurumlar da parlament işlərində bu işlərin genişləndirilməsi. Mən burada bir məsələni də qeyd etmək istəyərdim ki, son dövrlərdə bizim üçün qürurlu olan məsələlərdən biridir ki, dünyanın bir sıra dövlətləri Türkiye'nin seriallarından narahatlıqlar başlayırlar. Bu kontekstdə mən istəyərdim ki, bir dənə daşdan keçən həmin sənədlərin əsasında burada göstərildi. Nə qədər sənədlər? Bir sənədli film keçirsə, bir də dünyanın məşhur aktyorlarının iştirakına mən deyərdim ki, film keçirsin. Mən istər edirəm ki, bu görülən işlərin davamı için onun sözlə ifadə eləmək mümkündür ki, nə boyda böyük təsir olacaq ki, haqq işi.
biz hem hak adalet nöqteyi nəzərdən, həm babalarımız qarşısında olan məsuliyyətimiz nöqteyi nəzərdən, həm də bilavasitə beynəlxalq hüququn müvafiq sənədləri kontekstindən haqlıdır. Bu haqlıqda görülən işlər davamlı olmalıdır və bununla obrazlı şəkildə belə deyərdim. Dünyanın ən məşhur mühesabətçisi də əgər üstündə dayanırsa, sürməsə bir dəqiqədən artıq dayana bilmez. Bu cür məsuliyyətli bir iş üçün deməli, bir dəqiqədə dayanmadan daim irəliyə doğru getmək lazımdır. Bu irəliyə doğru gedəndə də bizim bu zavada iştirak edən mənim həmkarım və dostumun bu yaxalarda Akün oldu. Akünün dövründə bu yaxşı, unikal bir varan seçmişdi, VSB sürüldü və bu VSB sürəndə belə bir ifadə işlətmişdi ki, bu VSB'nin şartları necə irəli gedirsə, həmin Qərbi Azərbaycan icmasında həmin o şartların necə irəli gedirsə, o cür irəli gedir. Oradan da bugünkü tədbir göstərir ki, o şart irəli gedəcək və mütləq, yəni inanılmayan şeylər bir-birindən qeyd edəmələm. Çünki açıq dildə Azərbaycanlıların elə mən qarşı 99% inanmazdı ki, 44 günlərində 30 il işğalı nəticələrini aradan qaldıracaq. Yaxud da heç kəs inanmazdı ki, bir günlərində, heç bir gün bitməmiş ərzində biz Stepanakert adlanan Xankəndiyə üçləşdi, bayrağını sıcaq. Mümkün olmayanları biz eləyə bildiksə, bu mümkün olmayan görünənləri də biz eləməliyik və geri gəlir. İki yerə bölündü, sonra Arazın şimalındakı parçalanmağa başlandı, sonra Qarabağın, bütün Azərbaycan Qarabağını yenə də bir tərəfi qavruq eləməklə separatizm yarandı və bütün ərazilərimizə iddialar elə sürüldü. Qarabağ alındı və Azərbaycan o müharibədən sadəcə qalib dövlətçinin kimi böyük hədəflərə nail olmağa qadir güclü bir dövlət kimi çıxıb və bunu sübut edəcək. İçer biten yolları, açar nizgir yolları, aparır derelerde bizi sevda yolları. Derelere yazmamalı tarihimizin, yaddaşımızın canlı izidir. Her taşı bir dastan danışan bu diyar, milletimizin yaddaş kitabında kızıl hərflərlə yazılmış bir salnamədir. Burada yetişen insanlar mərdlikləri, zəhmət sevərlikləri, eline obasına sədavətleriyle tanıdılar. Bu mahal tarih boyu igid övladlar yetirmiş, düşmən qarşısında əyilməmiş, milli kimliyimizi qorumuş, mənəvi sütunumuz olmuşdur. Dərəyə min illərlə millətimizin kök saldığı, mədəniyyətimizin mayalandığı, igidlərin, dəyərli ziyalıların, alimlərin yetişdiği bir müqəddəs məkandır. Ey ana torpağım, ey can diyarım, hanı o səndəki el, dərəyəz, ey cənnət məkanım, ey dağ yuvarım, pərəm olub, el dərəyəz. Söz verilir Qərbi Azərbaycan icmasının idarə heyətinin üzvü, Keşişlər Rayon icmasının sədri, Profesör Mahirə Xanım Hüseynli. Çok değerli arkadaşlarım, çok hürmetli Muhsemen, hürmetli milletvekilleri, her birinizi yürekten selamlayan ve Qərbi Azərbaycanın bütün bölgelerinden, məxsusən Dərəyəzdən, ama bütün bölgelerinden gelmiş, məcburi götürülmüş insanlara kucağa kalk diyarına, kalk torpağına
eşq olsun. Bütün qalxlara eşq olsun. Hər oğlun da eşidildiği insanın dar məqamında onun öz fikrini təqdim eləsin, qəbul eləsin. Bu vaxtdan mən burada oturan Qahlı, Şəkili, Şirvanlı fərq yox, biz Azərbaycanlıyıq. Hər bir Azərbaycanlının hər birinə, qüdrətinə, qələbəsinə, dəyanətinə, qeyrətinə və dözümünə eşq olsun. Ali Başkomandanımızın böyük siyasətinə eşq olsun. Ali Başkomandanımızın 44 gün ərzində torpaqlarımızı azad edərək bizi qəhrəman xalq edən siyasətinə eşq olsun. Bilirsiniz, nə qədər tərif deməli, almış deməli, nə qədər özümüzü övməyə haqqımız var bugün. Bəli, Qarabağ torpaqları azaddır, Qərbi Azərbaycanı mütləq qayıdacaq. Buna da təbii ki, bir xoşbəxtlik vərəqi kimi, səhvəsi kimi baxmaq. Mən indi içəri girəndə Aşıq qardaşımız Böyüyəsə Mirzədən bir şiir oxuyurdu. Bilirsiniz, ne yadıma düşür. Üzülü saymışım, ondan olanlar ki biraz tutmamışım. Aşık sözünden. Aşık eşk demek. Eşk, ərəb dilində sarmaşıq. Heç sarmaşıqda bir dayanacağı olmasa yaşaya bilər mi? Yox. Eşkin iki tərəfində duranlardan biri olmasa o eşk olar mı? Yox. Və Aşıq qardaş, inanın ki Həsən Müzeyv ölüm məqamında belə elə dərəz dedi. Elə vətənini arzuladı. Mənim babam Gəlmedi eklemişler biraz kabak, yanında çağırdı ki, gel öldü, götürün, Darüşşafaka'dan götürün. Qəlbim vay xəbərin ellərinə getirin. Ben bir neçə nəsil dalbada babam, dayım və anam deyir ki, mən aşağım ataşa, doğru bağırım qardaşa, xəyalım aşanları inanmaramdır. 3 nesil torpaq həsrətində gözlərini o həsrətdə yumdu, yurt həsrətində, vətən həsrətində. Bizim o torpağa qayıtmamağa haqqımız var mı? Qətiyyən bu sualın cavabı yoxdur. Biz o torpağa Cənab Prezidentin dediği kimi mühkəm qayıdacaq. O torpaq bizim ata-babalarımızın torpağı. Özleri yazın, korkuttu bu. Biz Serdar dediği şöyle, korkuttu da korkacağım. Korkuttu bu. Adımızı oğurluyurlar, mektebimizi oğurluyurlar. Alet edelerimize girişinde kendi daha bir sahibi oldu ki, hayalperest bir ölçü gruplar özlerine. Ne de var hamısı oldu? Hamısı oldu. Korkacağım yazıcı. 1838-1931 yıllarda Ermənistan İzlərinin əhalisi kitabda yazır ki 575 bin Azərbaycanlının 565 bini ya öldürüldü ya da götürüldü. Necə də asan demək olur. Adamı öz istivasını necə götürüb atmaq olur. Bayqaylı burada düşür. Günün qarlı dağları ilə Noyabrayında şaxta boran kəsə-kəsə əhali qoca, cavan, hamısı necə göçəklərlər, necə? Qoğulmaq deyil, mən qoğulmaq sözünü qəbullayamıram. Bizim millətdə qoğulmaq yoxdur. Biz ölərik, qoğulmaq. Amma bizi hökumət və hökumətin dalında duran qüvvələr, məlum qüvvələr zor güclə çıxarırlar. Zor güclə. Və bizim dalımızda duran olmuyor. Bu açıq-açıq belə. En azı fikir verin. Cəmaatda var
Dağlık Qarabağda yerləşdirmək olardı bence. Toprak paylaşımı, şəhərin gözəl yerləri və s. Niye Sabirabada, niye Salyanlar, niye? Onsuz əhali öləcək də, o istəyirlər gözləyəcək, öləcək. Mən bu filmdə hətta bir qədər də çox deyilən fikirlərin əlinə getmək istəmirəm sadəcə. Abdələr deyir ki, bu torpaqlar Oğuz Türklərindir. Abdələr öz deyir, Şahbaz Kərvansaray deyir, Qoşa Vənc deyir, Güney Vənc deyir, Heyrətdə olan Vənc deyir, nə bilim, hər bir tərəfə harabasını Beyingümü ziyarət edir. Və ziyarət yerlərimiz onlar və bizə Dədəli Köprüsünün erməni nailiyyəti var. Həqiqətən. Yəni, insan hansı millətdən olsun tələbi tərbiyyə fərqi yoxdur. Onun özünün bir mənliyi olmalıdır, düşmən də olsa mənliyi olmalıdır. Sənin at sənin deyil. Aynən bir göçəryan, aynən bir ciyan filan. Lavaşda sənin deyil, dolma da sənin deyil, Şahbaz Kərvansaray da sənin deyil, Həsənkənd də sənin deyil. Həsənkəndin adın dəyişir, şəhid olmaqla nə olur ki? Əgər sənin bir daha adın niyə dəyişirsən? 1935-ci il canlıdır. Ermənistan Respublikası aynı səbəbi qərar qəbul edir. Bayaq hörmətli əmrəyim dedi. 2310 kənd yaşayış yerlərini, nəsə bəllədir, onun adları dəyişdirir. Mən heç bilmirəm, niyə dəyişməlidir? Yəni, məntiq onu demir. Bu sənindirsə, qoy sənin olsun. Niyə dəyişdirsən? 2310 abilədən bölmədən yazır. 2000 ad dəyişdirir. Bəhanə nə qoydular? Dini xurafatı təmsil edirdi. Feodalizm döküntüsünün o çürüntülərdə ifadə edir. Heç də edirdi. Həsənkənd, Dədəli Köprüsü, Səlim Aşqın bunları deyirmi? Ağkənd, Ələyəz, Qovşu bunları deyirmi? Demir. Dərələyəz, Vayçator yox, Dərələyəz. Mənası var, məntiq var. Bütün bunlara sökülmək və bu nöqtədən çıxış eləmək. Qoy olsun erməni özünü güləşdirək, erməni olmasın. Deyək ki, biz də biraz iləri vermək bizim də olmasın. Bəs dünya nə deyir? Bəs beynəlxalq hüquq nə deyir? Əzbərin dedi, Əzbərin böyük işlər görüb onu deyirsə, bütün icma, Əzbərin rəhbərliyi ilə ki, artıq bizim qərarları qəbul edilir, bu sənədə kimi tanıyır, bu çox böyük bir ilərləyişdir, həddindən artıq. Amma mən çox istəyərdim, uşaqlara olan şiddəti, ermənilər tərəfindən olan şiddəti, dünya, beynəlxalq hüquq dəstəkləsin və bizim haqqı olduğumuzu desin. Qadınlara şiddət olmaz. Dünya yaranandan belədir. Quran-ı Kərimdə də belədir. Allah özü də buyurur, Məhəmməd Peyğəmbərin təbirlərində də var ki, cədən analarına ayaqlarına. Bəs ayaqları kəsilən analar, bəs başqa oyunlar gətirən qoca nənələr, 9 yaşında qız uşağına atıb, ot qayasında yandırır və ananın məcbur edildiği baxımı necə olur. Bəs dünya niyə susur? Mənə elə gəlir ki, bu Qax rayonunda böyük, mən tanıdığım bildiğim, böyük elmi potensiyalı var. Bunların çox savadlı uşaqları olurlar. Mən də istədiyim üniversitede də çox saylarlar və o qədər sevindirici haldır ki bu, nə qədər bölgelərimizdeki insanlar savadlı təhsilli olsalar, o bizim inkişafımız deməkdir. Və mən istəyərdim ki, burada qalxmış şəkildə canlı nəbrin Bakıda söhbəti olmayan, muziyalıya yaraşmayan söhbət. Biz vahid Azərbaycanın övladları, dünən Qarabağlıydı, bugün Qərbi Azərbaycanlıydı. Sabah ki olacaq, bölünmüş torpaqlarımızın bir hissəsi olacaq, müddət olacaq. Biz belə bəyanətliyik, biz bu cür görüşərik, döyüşən, haqqını tələb edən, amma zamanın bir ədalətsiz
qanunları da var. Biz buna başlayıq bəzən. Yəni, başqa çıxış yolu da qalmır. Məsələn, haqq səsini ucaldan Avropa, haqq səsini ucaldır. Dünyada hətta çox üzürlər istəyirəm, 1000 dəfə zaten üzür istəyirəm ki, itlərinlə müdafiəsi qalırlar, pişiklərinlə və hətta şuba deyilən adamlara yaxşı baxmır. Qorxular qeyrimdir. Aydın sən bir ayrı məndən bir günü Sincanı filan öldürür onun dərsini, necə bilərsən? Təbiətin yarattığını necə bilərsən? Bəs insana necə vermək olar? Necə vermək olar? Bəs insanı da zil maşınlarda, kamazlarda, maşınların arkasında qoca var, cavan var, yolda ölənlər və üstündən ölənlər var, qorxudan ölənlər. Bəs niyə dünyasız? Niyə danışmır? Deyil, haqqımızı, biz de səsimizi uzatmışıq. Deyək ki, indi də informasiya verir olub, deyək ki, indi də bəzi məsələləri biz aydınlatmamışıq. İndi ki, aydınladırıq, indi ki, deyil ki, sosial şəbəkələrdə, müxtəlif sayfalarda, qəzetlərdə, jurnallarda, beynəlxalq tribunalarda, sizin iştirakınızla beynəlxalq qanunların konfransı olur. Niderland'dan, Kanada'dan, diğer yerlere koşulmuşlar. İnşallah ki bu yıl ayında da başlayacaktır. Biz dünyaya bunu değil, niye bizim hak sesime işleniyordu? Deməli, güc özümüzde olmalı. Ben anlayam, ben istemiyorum qan dökülsün. Ben istemiyorum bir adamın burnuna qalsın. O mənim övladım, o mənim qardaşım, yurdancımdır. Ben anlayam, ben bunları əleyhinəyəm. Amma nə olur olsun, biz o torpaqlara qayıtmalıyıq. Həqiqətən biz sülh yoluyla, Cənab Prezidentin dediği gibi, inanmadan, qətiyyətlə dediği gibi biz bu torpaqlara mütləq qayıdacağıq, sülh yoluyla. Sadəcə, yəni biz o sülh yolunu təklif edirik. Olmazsa ev yok. Ama biz kaydedeceğiz. Mütləq kaydedeceğiz. Ve sizin bunlarınızda, sizin bildiğinizde bir daha deyirəm, bunu bildirirəm, bu sonraki bir daha teşekkür ederim. Çok sağ olun. Qərbi Azərbaycanın Amasya bölgəsi qədim türkün nəfəsi, babaların tapşırdığı əmanət, şairlərin ilham mənbəyi olan torpaqlar. Bu diyarlı dağları kimi uca dağ, çayları kimi saf çay, insan kimi vəfalı insanlarla görünürsə, orada həyat canlanır, mədəniyyət çiçəklənir. Amasya deyəndə ürəklərdə gülür dalğalanır, gözlərdə qəlblik yurmanı dolaşır. Çünki bu torpaq hələ də geri dönür, yeni bizi səsləyir. O torpaq ki bizdən nigarındır, biz də o torpaqdan nigarır. Gələn qarış-qarış gəzən, görən bir də qayıtmayan, torpağına üzüm sürüzən, vətən bir də qayıtmayan. Söz verilirlər Azərbaycan İcması İdarə Heyət Sədrinin müavini, Milli Məclisin deputatı Hikmət Babaoğlu. Sağ olun, hörmətli Musammer bəy, hörmətli Əziz müəllim, hörmətli Muharrəm xanım, dəyərli kəndləşdiricilərim, əziz qadınlar, hamınızı salamlayıram. Bugün Qərb Azərbaycanına qayıdış, milli vəzifədir, ümumi ideyadır. Ümumi ideya hər bir Azərbaycan vətəndaşı üçün vəzifələr yaradır. Ona görə də bu, hər bir Azərbaycan vətəndaşının haralı olmasından asılı olmayaraq vəzifəsidir. Çünki Qərb Azərbaycan'a qayıdış, bütün Qərb Azərbaycanımıza qayıdışımızın bir hissəsidir. Qərb Azərbaycan ilə buradadır, biz bunu bilirik. Hörmətli müvəkkilimiz, Əlməli Məsələn, məsələyə. Qərb Azərbaycan'a qayıdışın ideya siyasi əsasları bunlardır. İdeya əsaslarını üniversite kimi müəyyənləşdirdik. Siyasi əsasları isə yeni siyasi reallığın yaratdığı şərtlərdə bu mümkün görülür. Çünki 20-ci nə qədər, tarix zəfərimizə qədər bu mümkün deyildir.
təqdim bundan ibarətdir. Tarixi kontekstdə 1828-ci ildə Təbrizin yaxınlığındakı Düşmənçay kəndində imzalanan Düşmənçay müqaviləsinin birinci bəndi belədir. İran Şah Həzrətləri öz adından, öz varislərinin adından və varislərinin varisləri adından bəyan edir ki, Arazın işğalındakı torpaqları Çar Rusiyasına güzəşdirir. İkinci bənd birincisini belədir. Öhdəçilik götürülür ki, 6 ay ərzində müqavilə imzalandıqdan sonra bütün mülkiyyət sənədləri, torpaq sənədləri, digər sənədlərin hamısı Çar Rusiyasına tərəf ediləcəkdir və burada sual yaranır, niyə? Hörmətli Mahəmmənin bir məsələ budur. Buna görə ki, o torpaq illəri, o adlar, o mülkiyyət hüququ və s. bunun hamısı taxtalaşdırılmalı idi. Ona görə sənədlər istəyir. Üçüncü məsələnin hüquqi tərəfidir. Beynəlxalq hüquq, universitet hüququ və ya əsasında formalaşıldır. İslam etdiyiniz iki şanda kamulaşdırılmalar, yəni sanksiyalar bundan daha qədim Türk törəli hüququdur. Ondan sonra Roma, German hüququdur. Ondan sonra Ankara və Saksonların Roma'da işləməyə köçü və Anglo-Sakson yaratmalarıyla yeni bir hüquq istədir. Anglo-Sakson hüququ dediğimiz yeni bir hüquq dəvədə yaratır. 1905-ci başda işin müharibəsindən sonra yaranan yeni hüquq, universal hüquq, universal dəyərlər dediğimiz hüquqlar, bunların məhsusudur. İnsan hüquqları haqqında bəyannaməyə qədər, Avropa İnsan Hüquqları və əmsal təşkillər hüquq yararlarına qədər hamısı insana hələ hüquq olaraq doğruduğu yerdə yaşamaq hüququnu tanıyır. Bu məsələnin beynəlxalq bir. İkincisi, 1950-ci illərdən sonra İsrail-Fələstin mübarizəsi kontekstində işləf olaraq Qasım sözü hüququ termin olaraq ortaya çıxır və onun hüquqlarının qarşı olmasından bağlı hüququn tətbiq şərtləri yaranır. Onda qayıtması və s. Çıxdır ki, Rəsmi qaçqın beynəlxalq hüquq dilindən statusunda olduğumuza görə bizim də qarşımaq hüquqlarımız var. Eyni zamanda deportasiya olmuş xalqların öz torpaqlarına qayıtmasından bağlı yenə beynəlxalq hüquqda ayrıca maddələr var. Biz həm də dəfələrlə deportasiyalara məruz qalmış Qərb Azərbaycanlılar kimi yenə qayıtmaq hüququmuz var. Yəni beynəlxalq hüquqda bizim qayıdışımızın çox ciddi əsasları var. Əgər bizim tələblərimiz ermənilərin manipulyasiya etdiyi kimi hüquqi deyil, siyasi olsaydı, o zaman hörmətli Əziz müəllimin qeyd etdiyi kimi Qərb Azərbaycanlıların qayıdışla bağlı 10 sənədi Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında rəsmi sənəd kimi dərc olunmazdı. Deyərdilər ki, bu qeyri-hüququdur. Yəni, görün, haqlıyıq, hüquq bizə bunu tanıyır. Postsovet məkanı hüququ SSR dağıldıqdan sonra bilirik ki, biz Qərb Azərbaycanlılar hələ 48-53-cü illərdən əvvəl 44-cü ildə Stalin repressiyasına məruz qalaraq deportasiyaya məruz qalıblar yenə. Bugün bizim Axska türkləri dediyimiz Gürcülərin Mesxet türkləri kimi tanıdıqları o türklər Türkiyəyə cəsusluqda ittiham edilərək, Sovet İttifaqına 2-ci Dünya müharibəsinə xəyanətdə ittiham edilərək, yalancı ittihamla Orta Asiyaya, Qazaxstana sürgün ediləndə bu xəritədə Dağ Borçalı deyilən bir hissə göstərilibdir. O Dağ Borçalı Dumaniç rayonu, Dumaniçdən yuxarı Gürcüstanda olan varsa biləcəkdir, Zalqa rayonunda. Zalqa rayonundan sonra Axalkalaki, Bagdanovka, Cavaxetə dediyimiz ərazidir. O lokal xəritəni bilənlər yaxşı bilirlər. Orada yaşayan çoxlu bizim soydaşlarımız Mesxet türklərindən bərabər, Qarabağ türkləri sürgünə məruz qaldılar. Amma nə baş verdi? Həmən dövrdə İstəyədə yaşayan bir çox xalqlar sürgünə məruz qaldılar. Çeçenlər, Dağıstan xalqları, Kırım tatarları. Amma nə baş verdi? Sonradan bunlar hamısı bəraət alıb torpaqlarına qayıtdılar. Nədənsə Qərb Azərbaycanlılar yada düşmədi. Onlar öz torpaqlarına qaytarılmadı. Niyə? Bax, bu da hüququn başqa bir tərəfi. Nəhayət, Sovet mülki hüququndan demək, beynəlxalq hüququn kəsişdiyi nöqtələr var. Birinin digərinin varisi olması prosesi gəldi 90-cı illərin əvvəllərinə, 91-92-ci illərdə nə baş verdi?
Gürcülər 1991-ci ildə Avropa Şurasına qəbul olmaq üçün müraciət edəndə dedilər ki, sizin ərazinizdə Axska türkləri Stalin repressiyasına məruz qalıbdır. Gürcistan hökuməti öhdəçilik götürməlidir ki, Stalin repressiyasına məruz qalmış o azad türklər qayıdacaqlar. 99-cu ilə qədər Gürcülər bunu yubatdılar. Axırda dedilər ki, bizdə Axska deyilən bir ərazi yoxdur, ora Mesxetiyadır. Dedilər, yox, Mesxeti türkləri adı altında hüquqda da, Avropa Şurasının qərarında da öhdəçilik qoyulanda Mesxeti türkü kimi o, düzdür, ad dəyişdi tarixi, amma nəticə etibarı onlara qayıtmaq hüququ verildi. Bəs indi eyni taleyi yaşayan Qərbi Azərbaycanlılar üçün hüquq niyə şamil olunmur? Demək, burada hüquq selektivdir. Demək, burada ikili standartlar var. Bizim tələbimiz budur. Ona görə də Azərbaycan prezidentinin çıxışında konseptual qoyulan bu məsələ ki, Qərbi Azərbaycana qayıdış konsepsiyasının əsasını təşkil edir. Bir addım da bu hüquqdan kənara çıxılmadan müəyyənləşdirilib ki, Qərbi Azərbaycanlıların öz tarix torpaqlarına qayıtması siyasi hadisə və siyasi məqsəd deyil, Ermənistanın ərazi bütövlüyünü təhdid etmir, hüquqi məqsəddir, hüquqların bərpası məqsədidir. Ermənistan konstitusiyasının əlçatanlığı təmin olunmalıdır. Ermənistan konstitusiyasından Qərbi Azərbaycana qayıdacaq Qərbi Azərbaycanlıların hüquqları, təhlükəsizliyi təmin olunmalıdır, inklüziv cəmiyyət olmalıdır və ayrıca bir bənd var, dəyərli həmyerlər. O nədən ibarətdir? Qərbi Azərbaycana qayıdaraq kompakt yaşayan Qərbi Azərbaycanlıların təhlükəsizliyinin qorunması üçün üçüncü bir dövlətin təhlükəsizlik qurumları onların təhlükəsizliyini təmin etməlidir. Nə vaxta qədər Qərbi Azərbaycanlılar əvvəlki şəkildə Ermənistan cəmiyyətinə inteqrasiya olunana qədər. Yəni bunların hamısı hüquqi kontekstdə dəqiqləşdirilibdir və konsepsiyamıza yerləşdirilibdir. Bu da məsələnin hüquq tərəfi. Yəni biz hüquqdan kənar, beynəlxalq hüquqdan kənar heç bir məsələni düşünmürük, heç bir addımı atmırıq. Ona görə də biz haqlıyıq. Qaldı ki, mən çox hörmətli Mahirə xanımın danışanda o qədər inandırıcı, o qədər məntiqli danışır ki, insan belə bilir ki, yenidən dərk edir özünü, öz keçmişini. Bu da nədən irəli gəlir? Çünki haqqı danışır, çünki ədaləti danışır. Baxın, bu tədbirdə icazə verin belə deyim, mənim qədim dostum Musa müəllim Şəkiliyev iştirak edir. İcra başçısıdır. İcra başçılığı qulaq bitərəm. Miladdan öncə 7-ci əsrdən bugünə qədər öz soyadında etnik adımızı daşıyır. Saklıyev. Belə bir xalq olarmı? Şəkinin, Sakinin deputatı var, mənim dostum, hörmətli həmkarım, Əli Məsimli. Mən bayaq Şəkidən belə keçəndə gördüm, orada yazılıb ki, Öyrət kəndi. Qədim Oryatlar, ondan bir yana keçsəm Oraban kəndi. Hunları xatırladır. Dimitri Orbanın tayfasıdır. Macaristan prezidenti. İndi gəlin biraz coğrafiyanı genişləndirək, gedək bizə tərəf, Qərbi Azərbaycana tərəf. Mahirə xanım, Qara kilsənin Şəki kəndi, sizin kənddir. Sakasina haradır? Deyir, Ermənicədir. Sakların vətənidir. Ordubadda Sakkarsu haradır? Həmən Saklardır. Sak ər sü. Sak ərlərinin süsü qohum, sü ordu deməkdir. Necə ordu deməkdir? Süvari. Gördünüz mü? Orduya bir ordu deyir, amma atlı orduya süvari deyirik. Hərəkət bildirir. Deməli, Yüzbaşyanın doktorluq disertasiyası, hansı ki Erməni xalqının etnogenezisini yazır və mən elə gəlir ki, doğru yazır. Haylar, boşalar, Qıpşaqlardan yazır və hamısını Pakistanın Qaraci bölgəsindən gəldiyini deyədir. Özü deyir, biz yalandan aparırıq, bunları Balkanlara çıxardırıq, Finikaya çıxardırıq, boş şeydir. Özü belə yazır. Görün, bunun doktorluq disertasiyasının mövzusu nədir, Musa müəllim? Türk dillərində affiksal feil, tərz hərəkət. Bu Türk dilini o qədər dərindən bilir, çünki özü Türkdür yüzbaşı. Ona görə tariximizin, bu Alban Türkçəsində olan, Qıpçaq ləhcəsində olan tariximizi Sevorkyanla bərabər saxtalaşdırıblar və affiksal feildən yazır. Deyir ki, did, nə et? Did, feildir. Didmək, nə etmək? Didmək, feilin məslər formasıdır. Didişdirmək, tərz hərəkət bildirir, hərəkətinizin necəliyini bildirirdi. Azərbaycanda feil bəhsinə kim sahib çıxırdı? Deyirdi, feil türkdür. Həsən Mirzə.
1999-cu ildə Yeni Azərbaycan Partiyasının birinci qurultayında Ulu Öndərin huzurunda çıxış edəndə yalan deyirəmsə, hörmətli Məlahət xanım buradadır, qoy məni təqsib eləsin. Nə dedi? Dedi, Türk feildir. Bugün Azərbaycan prezidentinin çağrışını çox gözəl bir video çatdar bizə çatdırdılar. Yenidən xitab elədi Azərbaycan prezidentinə. Hamımız dedi, bu məqsəd uğrunda hərəkət etməliyik. Hərəkət edək. Sözümün sonunda. Qaxın çox maraqlı iqlimi var, təbiəti var. Amma bu sadəcə təbiət və iqlim deyil, Qaxın insanlarının da çox mənəvi ab-havası, mənəvi iqlimləri var özünə məxsus. Mən heyran oluram Qaxa. Musa müəllim deyir ki, Qaxa gələndə insan rahatlanır. Doğrudan da hamımız rahatlandıq məncə. Bu da nədən ibarətdir? Bu da ondan ibarətdir ki, Qaxda bu cəmiyyəti təşkil edən fərdlərin pozitiv enerjisi negativ enerjidən çoxdur. Ona görə bir müsbət bir aura yaradır. Heç kəsindən bir intriqa yaşamır, bir paxıllığı yoxdur, bir nə bilim mən şey yoxdur. Bu da müsbət hava yaradır. Mənim qələmimin Hikmət Babaoğlu olmasında bugün ərazisində olduğumuz İlsu kəndinin böyük ziyalısı Şaban Şabanovun, mənim ustadımın çox danılmaz rolu var. Şaban Şabanov Bakı qəzetlərində işləmişdi uzun illər. Bilmirəm, burada tanıyan var mı onu? Lap son illər bu Soyucular Zavodunun Çınar qəzetində işləyirdi. Onda mən Çınar qəzetində tələbə vaxtı müxbir kimi fəaliyyətə başladım. Bir gün buna dedim ki, Şaban müəllim, İlsunun adını miladdan öncə 7-ci əsrdə Manna dövlətində tapmışım. Dedi, ola bilməz, mənə göstərə bilərsən, dedim, göstərərəm. Gətirdim, orada yazdır ki, İrancının oğlu İllisun. O qədər belə sevindi ki, elə bir ki, nəsə buna hədiyyə elədim. Bax, bu tarixin qədimliklərindən gələn bu günümüzə qədər və balaca bir rayondur, gör mən nə qədər toponim adları çəkdim və nə qədər böyük coğrafiya ilə assosiasiya olundu, düzdürmü? Qərbi Azərbaycanda, Qərbi Zəngəzura getdik, çıxdıq, Orduboda getdik, çıxdıq. Yəni, Azərbaycan hər yerdə bütövdür, yaşasın bütöv Azərbaycan. Müzəffər Ali Baş komandanımızın sayəsində, onun yumruğunun kölgəsində Qərbi Azərbaycanda görüşənədək. Sağ olun. Göyçə mahalı qartalların qanat çaldığı, çayların sel kimi axdığı, sazın, sözün ana yurdudur. Göyçə Aşıq Ələsgərin vətəni, sözün əsl mənasında bir mənəviyyat abidəsidir. Bu diyar təkcə dağların, göllərin, meşələrin gözəlliyi ilə yox, həm də min illərin səsini, sazın nəfəsini içində daşıyan müqəddəs bir torpaqdır. Min rəngdən doğulub gözəlliklərin, bu rəngə bərabər Tayhanı, Göyçə, vermərəm dünyanın 100 cənnətinə, səndə keçirdiyim tək anı, Göyçə. Söz Qərbi Azərbaycan İcmasının İdarə Heyətinin sədrinin mavini, Milli Məclisin deputatı Qaya Məmmədova verilir. Hörmətli Əli müəllim, hörmətli Mahirə xanım, əziz tədbir iştirakçıları, icazə verin mən bugün bu tədbiri təşkil etdiyinə görə Şəki, üzr istəyirəm, Qax rayonu icra hakimiyyətinə və icmamızın məsul nümayəndəsi, yəni Mahirə xanım sizə təşəkkür edim. Mən qeyd etməliyəm ki, tədbir həm təşkilatı baxımından, həm bədii məzmun baxımından, həm siyasi məzmun baxımından çox yüksək səviyyədə təşkil olunub. Əminəm ki, bu elmi-praktiki konferans təkcə rayon miqyasında yox, ümumi ölkəmiz miqyasında böyük əhəmiyyətə malik olacaq. İlk öncə qeyd edim ki, tədbirin elmi-praktik konferansın mövzusu çox uğurlu seçilib. Qayıdış, Qərbi Azərbaycana qayıdış tarixi zərurətdir. İcazə verin, mən bu niyə zərurət olmasından bağlı öz fikrimi ifadə edim. Birincisi, ona görə zərurətdir ki, bu böyük bir iri miqyaslı insanlıq problemini, humanitar problemin həlli üçün vacibdir. İkincisi isə qayıdış davamlı sülh üçün, haqq ədalətin öz yerini tapması üçün vacibdir.
Məsələnin miqyası ilə bağlı qeyd edək ki, Ümumilli lider Heydər Əliyevin də bildirdiyi kimi, Cənab Prezident İlham Əliyevin də bildirdiyi kimi, Qərbi Azərbaycanlıların sayı milyonlarladır. Yəni bu milyonlarla insanı əhatə edən bir haqsızlıqdır. Bu insanların geri qayıdışı əlbəttə onların istəyidir, onlar könüllü şəkildə sülh yolu ilə geri qayıtmaq istəyirlər. İkincisi, təcrübə göstərdi ki, Qərbi Azərbaycan, yəni indiki Ermənistan ərazisi, vaxtilə orada əhalinin 80%-dən çox Azərbaycanlılar olmuşdu, ermənilərin köçürülməsindən əvvəl. Oradan Azərbaycanlıların tamamilə qovulması Ermənistan hökumətində, Ermənistan cəmiyyətində belə bir əminlik yaratdı ki, onlar istədiyi Azərbaycan ərazisinə iddia edə bilərlər və onu heç bir problem olmadan, xüsusi çətinlik olmadan götürə bilərlər. Yəni bir cəzasızlıq mühiti yaratdı. Bu baxımdan ölkəmizin ərazi bütövlüyünün Ali Baş Komandanın rəhbərliyi altında bərpa olunması Ermənistanın bu ekspansionizmin, qeyri-insanlıq siyasətinə ilk cavab oldu. Mən icazə verin bu məqamda Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin bərpası zamanı şəhid olan soydaşlarımızı xatirəsini ehtiramla yad edim. Mən bilirəm bu tədbirdə şəhid ailələri iştirak edir, müharibə iştirakçıları iştirak edir. Mən onlara öz ehtiramımı ifadə edirəm. Amma bu sülhün davamlı olması üçün, bu xalqlar arasında barışığın davamlı olması üçün gərək təbii ki, bircə yaşayış bərpa olunsun. Yəni Ermənistandan, indiki Ermənistan ərazisinə, Qərbi Azərbaycandan qovulmuş insanların qayıdış hüququ təmin edilməlidir. Qayıdış hüququnun təmin edilməsi üçün əlbəttə bu birincisi özümüz buna inanmalıyıq. Bu haqsızlığa birbaşa məruz qalan adamlar bunları bilir. Amma geniş ictimaiyyətimizin də bunun haqqında məlumatlanması və həqiqətlərdən hali olması çox vacibdir. Bu baxımdan Azərbaycanın bölgələrində belə tədbirlərin keçirilməsi böyük əhəmiyyət kəsb edir. İkincisi, ölkə xaricində olan fəaliyyət istiqamət edib. Biz digər dövlətləri, beynəlxalq ictimaiyyəti inandırmalıyıq öz həqiqi mövqeyimizə və onların Ermənistana təzyiq göstərməsini nail olmalıyıq. Əlbəttə, bizim uğurumuz Ermənistan hökumətinin Azərbaycanlıların qayıdışa razılıq verməsinin zamanı artıq biz onda öz uğura nail olacaq. Hələlik gördüyümüz odur ki, Ermənistan hökuməti nəinki buna razılıq vermir, hətta buna aktiv şəkildə bizim qayıdış məsələmizə qarşı çıxır. Biz bunu əlbəttə gözləyirdik. Bu məsələlər hamısının, hansı strategiyanı seçəcəyimizi biz öz qayıdış konsepsiyamızda yazmışıq. Mən bir məqam qeyd edim ki, çox sevindim ki, başçımız Musa müəllim qayıdış konsepsiyasının detalları barədə yaxından məlumatlıdır. Bu onu göstərir ki, sənədimizi həm yaxşı yazmışıq Cənab Prezident tövsiyəsinə uyğun, həm də artıq onun ümumi ölkə miqyasında o qəbul olunur. Əlbəttə, bu tədbirin istənilən məsələnin, o cümlədən bu tədbirin də bir insani tərəfi var. Mən burada olanda Həsən müəllimlə, yerli ictimaiyyətin sədrindən və digərlərlə söhbət etdim. Bilirsiniz, Qərbi Azərbaycanlıların bir qrupu burada bura pənah gətiriblər və qaxlılar onlara isti qucaq açıb, onların öz güzəranlarını qurmasına yardım ediblər. Mən özüm qaçqın kimi, qaçqınlıq həyat yaşamış adam kimi mən bilirəm bu nə deməkdir. Ona görə də mən qax ictimaiyyətinə təşəkkür edirəm. Öz Azərbaycan xalqının hər yerində olduğu kimi qaxda da bu humanizmə şahid olmaq məni çox sevindirdi. Mən əminəm ki, necə ki qax ictimaiyyəti vaxtilə Qərbi Azərbaycanlıların gəlib burada güzəran qurmasına, belə özlərinə həyat qurmasına yardım ediblər. Əminəm ki, eyni şəkildə qax ictimaiyyəti indi Qərbi Azərbaycanlıların qayıdışı prosesində yaxından iştirak edəcəklər. Bu, az öncə sənədli filmin başlanğıcında Cənab Prezidentin Göyçə mahalından olan bir qrup qaçqınla çıxışında ifadə etdiyi sözlər var idi ki, mən inanıram ki,
biz qayıdacağıq. Mən özüm də Göyçəliyəm. Mən heç şübhəm yoxdur ki, biz qayıdacağıq. Necə? Yəni Göyçəl bu mənada ki, Qərb Azərbaycanlıyıq hamımız və inanıram ki, biz öz yurt yuvamıza qayıdacağıq. Əziz qaxılar, mən sizə təşəkkür edirəm. Musa müəllim, təşəkkür edirəm bu tədbirə görə. Çox gözəl tədbirdir. Çox sağ olun. Sağ olun. Dərələyəz mahalı tarix boyu çətin sınaqlardan keçmişdir. 20-ci əsrin əvvəllərində bölgənin Azərbaycanlı əhalisi kütləvi şəkildə qovulmuş, Dədəbay yurtlarımız işğal edilmişdir. Bu hadisələr təkcə torpağın itirilməsi deyil, həm də maddi və mənəvi irsimizin dağıdılması deməkdir. Ancaq nə qədər çalışsalar da bu torpaqların yaddaşını silə bilmədilər. Çünki Dərələyəz hər bir Azərbaycanlının qəlbində yaşayır. Çıxış üçün söz verilir Qərbi Azərbaycan İcması Gənclər Şurasının və Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Şahin İsmailov. Hörmətli Musa müəllim, hörmətli Əziz müəllim, hörmətli Mahirə xanım, çox dəyərli mərdliyi ilə, igidliyi ilə, gözəl təbiəti ilə Azərbaycan tarixində yer tutan qaxlılar və hər bir Azərbaycanlının qəlbində taxt qurmuş şəhid ailələrimiz. Sizləri salamlayıram və bugün burada olmaqdan, bu gözəl zalda çıxış etməkdən və yaxın gələcəyimizin real strateji hədəfi olan Qərbi Azərbaycan barəsində danışmaqdan böyük şərəf və məmnunluq hissi keçirdirəm. Mən qaxtaz olmuşam əslində, bəlkə bu 3-cü və ya 4-cü dəfədir bu bir neçəsi tələbə vaxtına düşmüşdü. Amma mən qaxı və qaxıları çox yaxşı tanıyıram. Artıq burada məndən öncə də deyildiyi kimi, mənim qohum əqrəbəm də daxil olmaqla qax insanı, qax Qərbi Azərbaycanlara qucaq açıb və biz ailəmizdə, tayfamızda qaxlılar haqqında kifayət qədər gözəl sözlər eşitmişik. Onların mərdliyi, qəhrəmanlığı, qonaqpərvərliyi və ən əsası Azərbaycancılığı barəsində kifayət qədər bilirəm. Və buna görə də sizlərə təşəkkür edirəm. Azərbaycan böyüyür, Azərbaycan inkişaf edir, Azərbaycan tarixi anlarını yaşayır. Azərbaycan tarixi anlarını yaşamaqla yanaşı Azərbaycan tarix yazır. Azərbaycan tarixi möhtəşəm qələbələrlə yazır. Bu qələbələri bizə yaradan Müzəffər Ali Başkomandan, igid Azərbaycan övladı, tarixi, mədəniyyəti, adət-ənənələrlə fəxr edilən və 1000 illərə dayanan bu göstəriciləri ilə olan xalqımızdır. Biz tariximizdən artıq heç nə istəmirik. Bizim real tariximiz var, bizim real mədəniyyətimiz var. Bizim dünya mədəni tarixi irsinə verdiyimiz yüzlərlə abidələrimiz var. Və bu abidələrin bir çoxu da bugün sizlə bəhs etdiyimiz Qərbi Azərbaycan torpaqlarındadır. Biz ora nəyə görə Qərbi Azərbaycan deyirik əslində? Çünki Qərbi Azərbaycan deyilməyə bir növ məhkum edilmişik vaxtı ilə. Bugün mövcud olan Ermənistan dövləti və müasir Azərbaycan dövləti. Biz bu xəritələr üzərindən danışırıq. Çünki vaxtı ilə bu xəritələri bizə bir növ məcburən qəbul etdiriblər. Xəritələrimizi başqa dövlətlər çəkiblər. Xəritələrimizi böyük dövlətlər arasında bizə qəbul etdirməyə məcbur ediblər. Amma bugün biz xəritələrimizi başqa dövlətlərə çəkdirməyə imkan vermirik. Biz bugün xəritələrimizi özümüz çəkirik. Biz bugün öz çəkdiyimiz xəritələri başqa dövlətlərə, o cümlədən böyük dövlətlərə qəbul etdiririk. Buna bizim gücümüz var, buna bizim siyasətimiz var, buna bizim bu siyasəti apara biləcək rəhbərimiz var və buna bizim adını Azərbaycan tarixinə canı ilə, qanı ilə yazmış şəhidlərimiz və qazilərimiz var. Bütün bu göstəriciləri birləşən millət, xalq uzun yaşayacaqdır. Bütün bu göstəriciləri birləşdirən dövlət əbədi var olacaqdır. Bütün bu göstəriciləri birləşdirən dövlət və xalq daim qələbələrə məhkumdur. Daim qələbələr qazanacaqdır. Daim qələbələr yaşayacaq və yaşadacaqdır. Qərbi Azərbaycan bizim bugünkü reallığımız, gələcək amalımızdır. Bu gələcək isə uzaqda deyil,
Mən Qərib Azərbaycandan çıxanda 2 yaşım olubdur. Amma mən əminəm ki, mən Qərib Azərbaycanı hələ gənclik yaşımın imkan verdiyi vaxta görəcəm. Mən buna inanıram. Mən buna inandığım kimi hər birimiz buna inanırıq. İnanmaq için yarısıdır. İnanmalıyıq. İndiyə qədər Qarabağlı olduğumuz kimi, indiyə qədər Şuşalı, Füzulili, Ağdamlı, Qubatlı, Zəngilanlı olduğumuz kimi bundan sonra Qərib Azərbaycanlı olmalıyıq. Torpaq bizimdir. Torpaq bizimdir. Torpağımızı vermək niyyətində deyilik. Biz o torpaqda qan tökmüşük, biz o torpaqda göz yaşı tökmüşük, biz o torpaqda əkmişik, becərmişik, toy eləmişik, ölülərimizi bastırmışıq, biz o torpaqda yaşamışıq və bu yaşadıqlarımızı biz heç kimə vermək niyyətində deyilik. Bayaq Mariya xanım çox gözəldir. Bir neçə dəfə deportasiya olmuşuq biz oradan, amma qayıtmışıq. Qarabağ məsələsini saldılar araya ki, bir dəfəlik məsələni bağlasınlar və Qarabağ məsələsindən bir növ Qərib Azərbaycanı unuttursunlar, mümkün olmadı. Biz Qarabağı geri qaytardıq. Biz Qərib Azərbaycana da geri qayıdacağıq. Qərib Azərbaycanı dirçəldəcəyik. Qərib Azərbaycanın ruhunu özünə qaytaracağıq. Vaxtı ilə Ağdam yadımızda da hər birimizin də günə qoyulmuşdur. Müasir dövrün Xerasiması adlanırdı. Qərib Azərbaycan torpaqları da bugün o gündədir. Şükür Allaha, internet əsrində yaşayırıq, texnologiyasında yaşayırıq və girib öz kəndimizə qədər, mən öz doğulduğum evə qədər baxmaq imkanım var. Boz rəngdədir. Bugün şeirlərlə vəsf elədiyimiz, bura girəndə yallılarla bir növ ora qayıtdığımız o torpaqlar bozdur. O torpaqlar yaşıllaşacaq, o torpaqlar yaşayacaq, o torpaqlar yenidən Azərbaycan olacaq. Çox sağ olun, diqqətinizə görə minnətdarım. Göyçə mahalı yalnız təbiətinin gözəlliyi ilə deyil, insanlarının mərdliyi, qeyrəti ilə seçilib. Göyçənin igid övladları tarix boyu bu torpağın şərəfini qoruyub, onu namus biliblər. O torpaqda hər dağ, hər daş, hər dərə bir dastan, bir nəğmədir. Dədə Ələsgərin sazında cingildiyən hər bir tel, bu torpağın səsi, nəfəsidir. Bu səbəbdəndir ki, Göyçə deyiləndə təkcə bir yer adı yox, bütün bir sənət məktəbi, bir el yaddaşı göz önündə canlanır. Bugün Göyçə həsrət qoxusu versə də, onun ruhu hər bir sazda, hər bir sözdə, hər bir qoşmada yaşayır. Şöhrətin dolanır eli, mahalı, titriyir dinəndə könlümün xalı, səndə yaşa dolub Ələsgər, alı, ağır kişilərin məkanı Göyçə. Söz verilir Qərbi Azərbaycan İcması Qadınlar Şurasının sədri, Milli Məclisin deputatı Məlahət xanım İbrahim qızına. Çox sağ olun, hörmətli Musa müəllim, hörmətli professorumuz Mahri xanım, hörmətli Əziz müəllim, dəyərli həmkarlarım, çox qiymətli Qax rayon ictimaiyyətinin təmsilçiləri, şəhid anaları, şəhid ailələri, qazi ailələri və həmvətənlərimiz, həmyerlərimiz, Qərbi Azərbaycan olan soydaşlarımız. Mən də bir Qərbi Azərbaycanlı kimi, İcmanın Qadınlar Şurasının sədri kimi Musa müəllim sizə təşəkkür edirəm ki, belə bir möhtəşəm tədbir təşkil olunub. Biz artıq 2 il ərzində bir çox rayonlarda, bir çox yerlərdə belə Qərbi Azərbaycan mövzusundan bağlı, xüsusilə də Qərbi Azərbaycana qayıdış mövzusundan bağlı tədbirlər keçilir. Möhtərəm prezidentimizin doğum günü, hansı ki bu doğum günü ümumxalq bayramıdır və həmin günü Qərbi Azərbaycana qayıdış gününün o geri sayımı başladı. 24 dekabrdan bu günə qədər biz hər ötən gün biz Qərbi Azərbaycana bir gündə yaxınlaşırıq. Və bunu nəyə görə dedim? Bunu ona görə deməkdə fikrim, sizinlə bölüşməkdə fikrim odur ki, yəni bugün Allah Taala və eləcə də Müzəffər Ali Başkomandanımız Azərbaycan xalqı üçün, o böyük Azərbaycan xalqı üçün, dünyaya qalib xalq kimi tanınan Azərbaycan xalqı üçün o qədər hər mənada siyasi, iqtisadi, mənəvi, psixoloji, hər bir cəhətdən gözəl bir zərurət yaradan bir şərait yaradıb ki, biz mütləq Qərbi Azərbaycana qayıdacaq və 24 dekabr 2022-ci ildə də möhtərəm prezidentimiz bir qrup Qərbi Azərbaycan ziyalıları ilə görüşəndə
onun deyərdim ki, bütün cümlələri bizim üçün yol xəritəsi idi. Qərbi Azərbaycana qayıdış üçün bir yol xəritəsi idi və mən əminəm ki, burada oturan qaxın dəyərli ziyalıları o çıxışı möhtərəm prezidentimizin ümumiyyətlə Qərbi Azərbaycanla bağlı çıxışlarını çox dəqiq izləyirlər və orada möhtərəm prezidentimizin, yəni mən bütün çıxışını xatırlatmaq vaxt məhdudiyyətindən imkan vaxtı istəmərəm çoxalım. Bir cümlə var və möhtərəm prezidentimiz deyir ki, mən heç vaxt reallaşması mümkün olmayan məsələlərlə, layihələrlə məşğul olmuram. Yəni biz ötən dövrdə də möhtərəm prezidentimizin 2003-cü ildən 2020-ci il 44 günlük vətən müharibəsindən zəfər çalana qədər onun hər bir çıxışında Qarabağla bağlı deyirdi ki, bir qarış torpağı güzəşt etməyəcəyik. Hətta 44 günlük vətən müharibəsi bitdi. Biz Ağdamı da, Kəlbəcəri də diplomatiya yolundan aldıq. Amma Xankəndini heç insanlar bəlkə heç fikirləşmirdi ki, Xankəndi məsələsi də həll olunacaq. Amma möhtərəm prezidentimiz 2023-cü ildə bir sutkadan da az müddətdə elə bir diplomatiya ilə necə deyirlər, bu məsələ Azərbaycan suverenliyi həll olundu ki, bugün dünən bizim bir qonağımız vardı İsveçdən, hörmətli həmkarım, dəyərli həmkarım Tənzilə xanımla onunla görüşürdük. Yəni Avropa ölkələrinin, bir sıra ölkələrinin Azərbaycanın Qarabağ zəfəri ilə bağlı, xüsusilə Şuşanın fəthi ilə bağlı aparılan bir sıra ölkələrdə bu hərbi necə deyirlər, strategiya öyrənilir, amma İsveçdə alimlər hətta doktorantura işlərini Şuşanın azad olunması, Qarabağın azad olması ilə bağlı İsveç vətəndaşları, İsveç alimləri elmi, necə doktorantura, doktorluq və digər alimlik, elmi dərəcələr üçün mövzu seçiblər. Yəni bu nə qədər qürur vericidir. Yəni 30 illik deyil, biz düzdür deyirik 30 illik işğal, amma 30 il olsa da, bayaq burada hörmətli həmkarlarım dedi, biz Kürəkçay müqaviləsindən hesablasaq 200 il, bəlkə də 300 illik, yəni hər kəs bilir ki, Pyotrun Qafqazı xristianlaşdırma siyasəti idi. Amma Petrosyan da dedik, biz 600 il idi bu məsələ üzərində işləyirdik. Yəni, möhtərəm prezidentimiz dünya erməniliyini, çox əsrlik dünya erməniliyinin bu dənizdən dənizə planını alt üst etdi. Ona görə bugün bizim Qərbi Azərbaycana qayıdışımız daha 30 il yox, 10 il yox, ən qısa zamanda inşallah əminik ki, baş verəcəkdir. Ona görə ki, bəx hörmətli Əziz müəllim də dedi, 2 il ərzində beynəlxalq təşkilatlarda artıq bir il bundan qabaq, bir neçə ay bundan qabaq, yeni yarananda hörmətli Qaya müəllim uzun müddət səfir olub, diplomat, Xarici İşlər Nazirliyinin tanınmış diplomatlarından biridir. O çox gözəl bilir. Biz beynəlxalq təşkilatlarda Qərbi Azərbaycan sözünü səsləndirməyə bizə icazə verilmirdi və icma sözünü işlətməyə icazə vermirdilər. Mikrofonu söndürürdülər. Amma möhtərəm prezidentimizin son 7 yanvar tarixində yerli televiziya kanallarına verdiyi müsahibədə dedi ki, artıq beynəlxalq leksikona Qərbi Azərbaycan sözü daxil olubdur. Artıq beynəlxalq gündəmdə Qərbi Azərbaycan icması məsələsi, Qərbi Azərbaycanlıların qayıdış məsələsi qoyulubdur və onun möhtərəm prezidentimizin apardığı bu qətiyyətli necə deyirlər, siyasətinin nəticəsidir ki, artıq İslam Konfransı Təşkilatı bununla bağlı ciddi qətnamə qəbul edibdir. Avropa, üzr istəyirəm, Asiya Parlamentar Assambleyası bununla bağlı sənəd qəbul edibdir və bu yaxınlarda da qoşulmama hərəkatının parlament şəbəkəsi Qərbi Azərbaycanlıların qayıdışı ilə bağlı çox ciddi özündə fikirləri, necə deyirlər, məsələləri əks etdirən sənəd qəbul olunubdur. Yəni bu 2 il ərzində bu böyük bir məsafənin qəti deməkdir. Mən çox, necə deyirlər, vaxt almaq istəməzdim. Həqiqətən də bugün bu 2 il ərzində bir daha Azərbaycan xalqının, necə deyirlər, o Azərbaycanın milli maraqlarında, dövlət maraqlarında öz liderinin arxasında bir monolit birlik yaratmağını gördük. Necə ki, bütün Azərbaycan xalqı, eləcə də Göytürklərin məskəni olan Qax sakinləri 44 günlük vətən müharibəsində möhtərəm prezidentimizin arxasında bir monolit birliyi necə deyirlər, nümayiş etdirdi və
Qarabağ da daxil olmaqla ölkəmizin bütün bölgələrindən onlarla bəzi hallar, bəzi rayonlar var, hətta 100-dən çox şəhidi var və 1-ci Qarabağ müharibəsini də nəzərə alsaq, görərdik ki, heç bir Qarabağa aidiyyəti olmayan bölgəmizin müxtəlif, Azərbaycanın müxtəlif yerlərindən nə qədər bu ölkəmizin ərazi bütövlüyümüz uğrunda şəhid olubdur. Və mən bunu da xatırlatmaq istərdim ki, Qax rayon ictimaiyyətinə hörmətli Əziz müəllimin rəhbərliyi ilə Qərbi Azərbaycan şəhidlərinin kitabının 1-ci cildi buraxılıbdır və bu kitabda 700-dən çox Qərbi Azərbaycanın təkcə birinci kitabda 700-dən çox Qərbi Azərbaycanlı şəhidi verir. Ən çox şəhid verən bölgədir və bu da göstərir ki, Qarabağ ideologiyası, Qarabağ bütün Azərbaycan xalqının milli ideologiyası olanda o çətin dövrdə 87-ci ildə ən ağır vəziyyətdə dekabrın ən soyuq vaxtlarında evindən, eşiyindən, yurdundan didərgin düşmüş bizim bacı qardaşlarımız, ailələrimiz gəldi Qarabağ uğrunda şəhidliyi özünə şərəf hesab etdi və əminik ki, biz təbii ki, möhtərəm prezidentimizin də, eləcə də konsepsiyada da əks olunduğu kimi biz sülh yolu ilə ləyaqətli şəkildə beynəlxalq hüquqa dayanaraq gedəcək və bu mütləq də baş verəcək və bugün Azərbaycan xalqı da bu ideologiya ətrafında çox səfərbərdir və əminik ki, bu konsepsiyanın həyata keçirilməsində bütün ölkə vətəndaşları kimi Qax rayonunun, o qədim Türk yurdu olan Qax rayonunun da hər bir sakini bu ideologiya ətrafında möhkəm birləşəcək və hər kəs öz töhfəsini verəcəkdir. Mən sizin hər birinizə təşəkkür edirəm. Özümə borc bilirəm bir fikrimi də ifadə etmək, çünki bu dəfələrlə səslənib, hörmətli Hikmət müəllim səsləndirdi. Bəli, Sovet dövründə 47-53-cü ildə bir sıra deportasiya olmuş xalqlara bəraət verildi, amma çox təəssüf ki, o bəraət siyasında Azərbaycan xalqına verilmədi. Onun da səbəbi Ulu Öndərimizin politbürodan uzaqlaşdırılması və məhz həmin dövrdə Vəzirov kimi, Ayaz Mütəllibov kimi milli maraqlarımıza deyil, politbüronun sifarişlərini yerinə yetirən şəxslər rəhbəri etdiyinə görə orada prinsipiallıq göstərib, dirəniş göstərib Azərbaycan 47-53-cü illərdə necə deyirlər, deportasiya olmuş Qərbi Azərbaycanlıların bəraət verilə bilmədi və buna görə də məhz bu məsələ beynəlxalq təşkilatlarda necə deyirlər, faktlar, dəlillər, istinadlar ola bilmədiyinə görə çox ciddi problemlər yaşanır, amma bütün bunlara baxmayaraq zaman Allah Taala haqq, ədalət, möhtərəm prezidentimizin dünyadakı imici və xalqımızın birliyi bizi mütləq öz qədim Oğuz türklərinin, Qıpçaq türklərinin bütövlükdə bir türk yurdu olan Qərbi Azərbaycana qaytarmağına şərait yaradacaqdır. Çox sağ olun, təşəkkür edirəm. Qərbi Azərbaycanın incilərindən biri olan Vedibasar, Azərbaycan türklərinin əsrlərlə yaşayıb yaratdığı müqəddəs yurtdur. Belə ədalətsizliklər nəticəsində Vedibasarın əhalisi öz əzəli yurt yerlərini tərk etməyə məcbur oldu. Biz öz evlərimizi itirdik, lakin yurt sevgimizi əsla itirmədik. Hər dediyimiz sözlə, yazdığımız hər sətirlə, oxuduğumuz hər şeirlə biz o torpaqlara bir addım daha yaxınlaşdıq. Xatırlayım o vətənli çağları, qaynar gözlü bulaqlıydı dağları, kəndlərində hər cür meyvə bağları, bax belə idi mənim Vedibasarım. Çıxış üçün söz verilir Qərbi Azərbaycan İcması Qadınlar Şurasının sədrinin müavini Telli xanım Pənah qızına. Təşəkkür edirəm mənim xanım qızım, sizə çox təşəkkür edirəm. Burada Vedibasardan danışdınız, yəni o şeirində elə misralarında Vedibasarın adı səsləndi. Mən ömrüm boyu hamınıza mavi ekrandan salam demişəm, xoş gördüm demişəm. Sizinlə mavi ekranda salamlaşmışam, ayrılmışam. Amma bugün mənim də özüm istəyəm var. İllər boyu təkcə Qarabağdan köç edən insanların qarşısına çıxanda mən göz yaşlarımı saxlaya bilmirdim. Və düşünürdüm ki, ilahi, nə vaxtsa bu insanlar öz doğma yerlərinə, öz doğma yuvalarına qayıda biləcəklərmi? Mən çox sadə danışmaq istəyirəm. Sitatları filanlar hamısını kənara qoyum, çünki mən belə adət eləmişəm.
İş elə gətirdi ki, 88-ci ildə biz Qərbi Azərbaycandan sadəcə qovulduq və bu bizim ilk köçümüz deyildi. Xatırlayıram ki, mənim yaşlı bir nənəm var idi, o 18-ci illərin şahidi idi və danışırdı ki, onları necə oradan köçürüblər. Köçürməyiblər, əslində qovublar. Və xüsusilə Veydibasar cəmaatı ermənilərə dirəniş göstərirdi və onları qovmaq üçün xüsusi metodlardan istifadə edirdilər. Yəni, onların o baş kəsənlərin adları sizin əlbəttə xatırınızadır, mən dilimə gətirmək istəmirəm. Və deyir, bizi güclə Araz çayı üstündəki balaca körpüdən keçirməyə vadar elədilər. Və indiyəcən deyirdi, xatırlayıram ki, arxadan o quldur dəstələri gəlir, öndən farslar körpünün üstünü kəsiblər, adamları bir-bir, iki-iki buraxırlar və Araz çayının üstündə bir-birinə sıxışan, arxadan itilənən, tələsik canını qurtarmaq istəyən insanların qucağından, xüsusilə qadınların qucağından düşən körpələri Araz çayı aparırdı. Və Araz çayına atlanan gəlinlər o uşaqları xilas eləməyə çalışırdılar və özləri də o sulara qərq olurdular. Biz dəfələrlə bu hadisələri yaşamışıq, dəfələrlə bizə bu hadisələri yaşadıblar. Və hər dəfə də özümüzdə tab, dözüm, dəyanət tapıb geri qayıtmışıq və əminəm ki, yenə geri qayıdacağıq. Bu dəfəki qayıdışımız çox möhtəşəm olacaq. Biz artıq ağıllıyıq, biz artıq savadlıyıq. Biz düşmənimizin kim olduğunu və onların havadarlarının kim olduğunu yaxşı bilirik. Və əminəm ki, hər biriniz, xüsusilə xanımlar, mənim əziz analarım, bacılarım, nənələrim, ailə sahibi olan xanımlarımız, qızlarımız, çalışın yanınızda olan uşaqlara həqiqətləri söyləyin. Çünki biz həqiqətləri bildikcə qüvvətli oluruq. Biz həqiqətləri öyrəndikcə tariximizin dərin qatlarına vardıqca daha güclü oluruq. Bizim uşaqlarımız bilməlidirlər ki, erməni dədə-babadan bizim torpağımıza yiyəlik elədiyi gündən bizim düşmənimizdir. Bu belədir. 2 dəfə 2, 4, başqa cür şey yoxdur. Laf sabah biz qayıtsaq belə uzun müddət bizim aramızdakı o düşmənçilik bağları davam edəcək. Çünki onların hər biri bizim atamızı öldürüb, anamızı öldürüb, qohum-əqrabamızı öldürüb, qəbirlərimizi dağıdıblar. Məsələn, Sarıdolamada, Veydibasardan danışırıq. Sarıdolamada bizim çox nəhəng bir qəbirstanlığımız var idi. Mənim atamın, nənəmin, babamın qəbri oradadır. Amma təəssüf ki, bir dəfə göstərirlər, buraların hamısı yerinə yeksan olur. Və özdə təkcə Veydibasarda deyil, bütün Qərbi Azərbaycanda bizim ölülərimizin ruhunu təhqir edirlər. Və bugün bu salonda əyləşən qaxlıların hər biri mənim üçün Qərbi Azərbaycanlıdır. Necə istəyirsiniz, o cürdə qəbul edin. Əgər siz buradasınızsa, deməli bizim yanımızdasınız, bizimlə bərabərsiniz. Bizimlə birgə o torpaqlara qayıtmaq arzusundasınız. Və mən hər birinizə bura gəldiyiniz üçün təşəkkür edirəm. İcra başçısına, onun müavininə, mən Musa müəllimi keçən dəfə də gördüm, tanıdım. Və əminəm ki, o da böyük bir Qərbi Azərbaycanlıdır sizin kimi. Sizin hər biriniz Qərbi Azərbaycanlısınız. Hər biriniz o torpağa bizim təkrar qayıdışımız üçün nələrsə eləməyə çalışırsınız. Təbii ki, başda Ali Baş Komandanımız olmaq şərti ilə Milli Məclisimizin üzvlərinin hər biri, hər bir Azərbaycan vətəndaşı istəyir ki, biz nə vaxtsa Qarabağlılar kimi öz vətənimizə dönüş edək. Mənim yadıma gəlir, Qarabağ müharibəsinin ən çətin vaxtlarında, Musa müəllim, siz də yəqin ki, o xədirlər görmüşsünüz, belə böyük bir kəlafa deyirik biz. Uçmuş bir evin boş döşəməsində 3 əskər deyim mən onlara, 3 komandir əyləşmişdi və bizdə bir də bizim Ali Baş Komandanımız. Onların söhbətinin məğzi nədən ibarətdir? Biz Dağlıq Qarabağ deyilən termini artıq işlətmirik. Biz Qarabağa qayıdacağıq və növbəti hədəfimiz Qərbi Azərbaycandır. Mən əminəm ki, inşallah tezliklə biz təkrar sizinlə görüşə gələcəyik və hamımız deyəcəyik ki, gözünüz aydın olsun. Qərbi Azərbaycan bizim. Söz verilir Qərbi Azərbaycan İcması Qadınlar Şurasının üzvü, Milli Məclisin deputatı Tənzilə xanım Rüstəm xanlıya.
Mən də hamınızı salamlayıram. Təşəkkür edirəm buradakı bu təşkilatçılara, özəlliklə Mahirə xanım, çox sağ olun sizin nazik dəvətiniz üçün. İcra başçısına, Musa müəllimə təşəkkür edirəm. Çox önəmli bir məsələyə ev sahibliyi yapıb və əlbəttə Qax mənim üçün çox doğma yerdir. Mən Qərbi Azərbaycanın Amasya bölgəsindənəm. Orada doğulmuşam, orada məktəbə getmişəm, amma gəlib bu bölgənin, bu zonanın Balakənə, sonra Zaqatalada yaşamışam, oxumuşam. Oradan da Bakı şəhərində həyatımızı davam etdirmişik və Qax cəmaatı mənim üçün çox əzizdir. Mən Qaxda dəfələrlə olmuşam. Azərtfaqın sədr müavini kimi Qax cəmaatını çox yaxşı tanıyıram. Bunların elmi, o yaşadıkları təbiətin saflığı, bütün həyatlarına çökmüş bir bölgənin insanlarıdır. Çox safdılar, təmizdilər, tərtəmiz bir Türk yurdudur. Burada yaşayan insanların ruhu da o mənsub olduğu köklər qədər təmizdir. Sizi çox sevirəm. Bu mövzuda çox danışdı, hamısı danışdı. Təkrar olmasın deyə vaxtınızı alıb sizi yormaq istəmirəm. Mövzu önəmli bir mövzudur. Azərbaycanın tali yüklü bir məsələsidir. Bunun beynəlxalq arenada insan haqlarına söykəndirməmizdə məqsədimiz bugün insan haqları deyəndə ikili standartla yanaşmasınlar, bizə o cür yanaşırlar və bu qaçqın statusu hətta bir çox ölkələrdə tanındığı halda hörmətli Hikmət müəllim xatırlatdı ki, məsələn Gürcüstandan köçə məcbur edilmiş Ağızqa türklərinə belə vətənlərinə qayıtmaq hüquqlarını tanıdılar. Amma maalesef ki, Qərbi Azərbaycandan köçə zorlanmış xalqları, məcburi olaraq vətəndaşlığını itirmiş insanlarımızın hüququnu görməzdən gəlirlər, haqlarını tanımırlar və bir ovuc Qarabağdan öz xoşu ilə gəlmə olduqları bir torpağa. Hörmətli Musa müəllim tarixi Qafqaza ermənilərin gəlmə olduqlarını, bağlanan o Gülüstan, Türkmənçay müqaviləsində bu tarixi bir prosesdir. Bunu mən istəmirəm təkrar deyim, çünki Quba belə Qax xalqı zaten elmli, oxumuş, alimi bol, akademiki olan bir məmləkətimizdir. Bu tarixi gözəl bilirlər və Qafqaza zaten onlar gəlmə olduğu bəllidir. Özəlliklə onların o dediyiniz tarixdən sonra ən çox onlar yerləşdirilmişdilər. Bugünkü Ermənistanın ərazisi, o qədim Azərbaycan türklərinə məxsus olan Qərbi Azərbaycan bölgəsinə o gündən də o bölgənin insanlarının zaman illər ərzində qaçqınlıq həyatı, köçə zorlanma həyatı başladı. Daha doğrusu addım onların yaşadığı bölgələrin işğalı başladı və o adamların vətənsizləşdirmə prosesinə start verildi. Mənim burada diqqətimi çəkdi qədim yurt yerimiz Qərbi Azərbaycan. Bilirsiniz də, Türk bəyləri savaşa gedəndə yurt tutmağa gedirdilər. Biz yurdumuzu tutmuşduq. Sadəcə indi bizim o yurtlarımızı vətənə çevirmək devrimiz başlayıb. Necə ki, Qarabağ işğaldan azad edildi. O muazzam, böyük bir Türk millətinin böyük bir zəfəri idi Qarabağ zəfəri. İndi ermənilərin 30 il müddətində xərabə qoyduqları o vətənimizi, o yurdumuzu biz vətənə çevirməklə məşğuluq. Başda əlbəttə ölkəmizin başında duran Müzəffər Ali Baş Komandanımız, o böyük Türk millətinə Qarabağ kimi bir zəfəri
bu qüruru yaşadan cənab prezidentimiz İlham Əliyevin o böyük çabaları nəticəsində bütün dünyanı qarşısına alaraq Qarabağda qazandığımız o böyük zəfəri o həm savaş meydanında, həm də beynəlxalq arenada hüquqi baxımdan o ikinci bir savaşı verir. Bugün də o davam edir və orada quruculuq işləri, oranı vətənə çevirmək işləri davam edir. Nə qədər böyük biləsiniz, orada iqtisadi projeler hayata geçirilir, abadlaştırır, yeniden kurulur, cennet bir diyara çevrilir. Ben ömrümün 33 ilini Qarabağ için savaşa vermişim. Birinci Qarabağ müharibəsindən tut, bugüne kadar Qarabağlı olmuşam, Xocalı olmuşam. İndi gün o gündü. Zaman o zamandı ki, hamımız Qərbi Azərbaycanlı olaq. Çünkü bunun hörmətli əziz müəllim çıxışında önemli bir məsələyə toxundu. Devlətimizin təhlükəsizliyi baxımından çox önemli bir məsələdir. Gələcəyə hesablanmış bir ideologiyadır bu Qərbi Azərbaycan məsələsi. Bizim sərhədləri dəyişmək, coğrafiyanı dəyişmək kimi bir amacımız yoxdur. Bizim bir amacımız var. Oradan qovulmuş xalqlar, millət olaraq Qərbi Azərbaycanlılarının vətənlərinə dönmək hüququ var, haqqı var. Ona beynəlxalq hüquq da əsas verir, ona şərait yaradılsın. Biz Ermənistanın artıq devlətləri tanınıb, Azərbaycan torpağı üzərində bir erməni devləti qurulub, o bizimdir. Əsas da bu mövzunu danışmaqda məqsədimiz, beynəlxalq arenaya daşımaqda, Azərbaycanın içində, Türk dünyasında daşımaqda məqsədimiz odur ki, o torpaqların bizim olduğunu və orada bir Ermənistan devlətinin qurulduğunu 7-dən 70-ə, A-dan Z-yə hər kəs bilsin. Birinci bunu qəbul etsin. Amma biz oranın torpaq iddiamız da yoxdur. Sadəcə qayıdıb yaşamaq istəyirik. Ermənilər də Qarabağa qayıtmaq istəyirlərsə buyursunlar. Azərbaycan Konstitusiyasının qanunla nəyi verirsə, haqları tanıyırsa, ondan istifadə edib qayıtsınlar. Biz də, əziz müəllim Avropada, Madriddə bir çıxış elədi, bərabər konferansdayıq. Dedi, biz Ermənistanın qanunları çərçivəsində yaşamaq istəyirik öz yurdumuzda. Yəni, əsas, əziz qaxlılar, əsas amacı odur ki, bizim işimiz bunu bir milli davamız olarak görək, milli məsələmiz olarak görək və bu sadəcə bilin ki, necə ki Qarabağlıların məsələsi değildi, bu da sadəcə Qərbi Azərbaycanlıların məsələsi değildi. Bu bütün Azərbaycanın, Azərbaycan türkünün və Türk millətinin məsələsidir və Türk millətinin məsələsidir ona görə ki, əgər Qərbi Azərbaycana qayıtmaq hüquqlarımız bizim təmin olunarsa, təsəvvür edin, Qərbi Azərbaycan Türkiyəmizin tam sınırında, sərhəddində yerləşir. Bizə o sərhədləri güvənə almaq missiyası durur ki, mən düşünürəm ki, bizim əsas amacımız da odur. Qaldı ki, mən istəyirəm burada bu, bir də son sözümü deyim. Bilirəm, yorulmuşsunuz. Bax, son sözü mənə verdilər. Bunlar elə bildilər ki, birinci söz deyən çox belə önəmlidir, amma sözü son deyən güclüdür. Bunu bilin. Mən istəyirəm ki, bir şey biləsiz. Burada bir cümlə məni biraz kövrətdi. Mən də bura köç edib gəlmişlərdənəm. Müxtəlif millətlər yaşayır bu bölgədə. Azərbaycan, biz Ermənistandan köçəndə başqa yerə üst tutmadıq, bura gəldik. Çünki bura vətəndir.
Əlbəttə qaxılar bizə qucağını açacaqdır. Çünki onlar təmiz Türk millətinin ən şərəfli evlatlarıdır. Gələn qardaşıydı, ondan biriydi. Ona görə təşəkkür eləyirəm. Var olun, qaxılara eşq olsun. Zaman zaman dədə-baba yurtlarından, öz doğma yurt yerlərindən, elindən, obasından pərən-pərən olmuş soydaşlarımız Azərbaycanın müxtəlif bölgələrinə səfərlənmişlər. Onların bir qismi də Azərbaycanın dilbər güşələrindən biri olan Füsunkar Qax rayonunda məskunlaşmışdır. İndi isə söz verilir Qərbi Azərbaycan icmasının Qax rayonu üzrə nümayəndəsi Həsən Tarverdiyevə. Salam əziz tədbir iştirakçıları. Bizim Qərbi Azərbaycana qayıdış tarixi zərurətdir adlı tədbirdə iştirak etdiyiniz üçün hər birinizə təşəkkür edirəm. Azərbaycan tarixlər boyu öz torpaqlarında böyük dövlətçilik ənənələrinə malik olub. Lakin 20-ci əsrin əvvəllərindən başlayaraq Qərbi Azərbaycanda yaşayan Azərbaycan türkləri erməni vəkilləri nəticəsində 4 dəfə öz dədə-baba yurdlarından didərgin salınmışdı. 90-cı ilin əvvəllərindən etnik təmizləmə nəticəsində Qarabağ və ətraf rayonlar ermənilər və onların havadarları tərəfindən işğala məruz qalmışdı. Qax rayonu 1967-ci ildən bu yana Qərbi Azərbaycandan gəlmiş 150 ailəyə ev sahibliyi edib. 30 il davam edən bu işğal 44 günlük vətən müharibəsi ilə sona çatdı. Qarabağ və Şərqi Zəngəzur azad oldu. Prezident Ali Baş Komandan İlham Əliyev, Əliyevin uzaq görənliyi və qətiyyəti, habelə Azərbaycan ordusunun şücaəti hesabına qazanılan böyük zəfər ölkəmizdə tarixi və siyasi dəyişikliklərlə nəticələndi. 44 günlük vətən müharibəsi Qərbi Azərbaycana dönüş üçün zəmin yaratdı. İndi isə dövlətimizin əsas hədəflərindən biri tarixi torpaqlarımız olan Qərbi Azərbaycana qayıdışın təmin edilməsidir. Bugün Respublikamızın əksər rayonlarında Qərbi Azərbaycanın yerli nümayəndələri fəaliyyət göstərir. O cümlədən də 26 may 2024-cü ildə Qərbi Azərbaycan əsilli sakinlərlə görüş keçirilmiş və həmin görüşdə mən Qərbi Azərbaycan icmasının Qax rayon üzrə nümayəndəsi seçilmişəm. Fəaliyyətimizin Qərbi Azərbaycanla bağlı faktların ictimaiyyətə çatdırılması və gənclərin vətənpərvərlik ruhunun yüksəldilməsindən ibarətdir. Qərbi Azərbaycan icmasının Qax rayon üzrə nümayəndəliyinin fəaliyyəti dövründə 20 iyul 2024-cü ildə Keşkənd icmasının sədr müavini Möhbət Məmmədovla birlikdə rayon ərazisində məskunlaşmış Qərbi Azərbaycanlı ailələrlə, şəhid ailələri ilə, qazilərlə, müharibə iştirakçıları ilə görüşlər keçirmişik. 9 avqust 2024-cü ildə Qax rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Heydər Əliyev mərkəzində Qərbi Azərbaycana qayıdış layihəsi çərçivəsində Dialoq və İnkişaf naminə İctimai Birliyin üzvləri, Qərbi Azərbaycan gəncləri, ziyalılar iştirak ediblər. 5 dekabr 2024-cü ildə Qax rayon icra hakimiyyəti və Mədəniyyət evinin iştirakı ilə Qürbətdə qalan Vətən adlı ədəbi bədii kompozisiya keçirmişik. 15 dekabr 2024-cü ildə Keşkənd icmasının rəhbəri Profesor Mahirə xanım Hüseynovanın və bizim təşkilatçılığımızla Bakı şəhəri Mehtəbad qəsəbəsində Azərbaycanın müxtəlif ərazilərində məskunlaşmış Qərbi Azərbaycanlılarla görüş keçirmişik. Bizim hədəfimiz Qərbi Azərbaycana sülh yolu ilə qayıdışdır. Son olaraq Bakıdan və ətraf rayonlardan gələn bütün qonaqları və tədbir iştirakçılarına bir daha hər birinizə öz təşəkkürümü bildirirəm.
ümid edirəm ki, belə tədbirlər davamlı olacaq. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Əziz qonaqlar, hörmətli tədbir iştirakçıları. Bununla da Qərbi Azərbaycana qayıdış tarihi zərurətdir mövzusunda elmi-praktik konfrans sona çatdı. İştirakınız üçün hər kəsə minnətdarlığımızı bildiririk. Qərbi Azərbaycanda görüşənə qədər. Mən bir də demək istəyirəm ki, biz də, Qərbi Azərbaycanlılar da heç vaxt inamı itirməməliyik. İnanmalıyıq və eyni zamanda addımlar atmalıyıq, fəal olmalıyıq, işləməliyik. Və gün gələcək və Qərbi Azərbaycanda da biz belə gözəl məclis keçirdəcəyik və bu günü xatırlayacağıq.